Vaktiniz hayırlı olsun. Değerli Türk Kültür Platforması'nın dinleyicileri, sizi salamlayan Türk Kültür Platforması, hemşe Türk dünyasının hoş günlerinde, ağır günlerinde ve muhtelif makamlarda bir yerde, halkımızla bir yerde olmak uğrunda işimizi bu cür kurmuşuz, işlerimiz bugün de yedir. Hakikaten bugün 26 fevral, 26 Şubat günü Türk halklarının tarihinde ağır günlerden biridir. Biz bugün 26 fevral 1992 ilde Azerbaycan'ın Xocalı şehrinde 7 millik bir şehirde baş veren soykırımının 30 illik tarihini qeyd edirik. Halkımız için ağır bir gündür. Biz bunu defalarla qeyd etmişik ve bugün de istiyordu ki bugün Xocalı soykırımını, bu ağır tarihini Xocalı'da geçirerek, təəssüf ki bu bize kısmet olmadı. Aslında bu hadiseleri Xocalı'da geçirsek de bile bizim bugün yığışıp bunu müzakere etmek meselemiz heç vaxt öz aktuallığını itirmeyip bu soykırımı günü, bu halkımızın tarihinde olan faciəli bir gün uzun müddet yakın ki halkımızın neyin ki taleyinden silinmeyecek ve bizim için büyük bir mübarizə meydanıdır ve bu da öz davamını bunun davamı olacaktır. Ona göre ben qeyd edirəm ki, harada olsa her bir insanlar bugün Xocalı'nın ürəyi Xocalı ilə döyünür. Xocalı'ya karşı edilen bu haksızlık həmişə xalqımızı mübarizəyə çağırmıştır. Biz düzdür, biz bugün yığılırıq, ehsanlar veririk. Biz bugün Xocalı katliamının qurbanlarını yad edirik. Bir şey de nəzərə almalıyıq ki, 30 illik mübarizə ərzində hətta Xocalı qətliamı dövründə itkin düşmüş, onun taleyi məlum olmayan insanlarımız olmuşdur. Və bu insanları biz sadəcə olaraq yas məclisi keçirməklə biz qeyd edə bilmərik. Çünki bunların çoxu sözün həqiqi mənasında hələ də qeyri-müəyyəndir. Bugün bizim bu tədbirin qonaqları Xocalı soyqırımına, Türk dünyasında baş verən hadisələrə bu və ya digər şəkildə birbaşa əlaqəsi olanlar olan insanlardır. Açığı deyim ki, biz bu tədbirin hazırlanmasını burada sirr deyil, biz Yusif Bey'le, Yusif Sabalan'la planlaşdırdıq. Mətin Bey'le planlaşdırdıq və çox dostlarımız da özdə burada iştirak etmək arzularını bildirdiler. Bakmayarak ki bu insanlar oldukça çoktu. Bizim Türk Kültür Platformasında evvelde de iştirak etmiş, Sökerezi'de de iştirak etmek isteyen insanlar var. Ancak burada ele insanları seçip davet etmişik ki, hakikaten bunların hamısı birbaşa Xocalı hadiseleriyle, Xocalı qırğınıyla bu veya diğer şekilde alakası olan insanlar. Bir meclisimizin qonaqlarını hemen təqdim edirəm. Başlayıram Yusif Bey'den, Yusif Savalan'la. Yusif Savalan Azerbaycan Diller İnstitutu'nun baş müəllimidir. Yazar, tərcüməçi, Yazıçılar ve Jurnalistler Birliği'nin üzvü. Bunu da xüsusi qeyd etmək istəyirəm ki, Azerbaycan dilinden Alman diline çok səlis, bədii tərcüməni bacaran mütəxəssislərdən biri, belki de birincisi elə Yusif müəllimdir. Əslən Xocalı'dandır, Xocalı'da doğulub. Bütün belə götürək, həyatımızda problemler çoxdur, insanlar var Xocalını yada salır. Özünün dediğiyle de ben görürüm ki, Xocalı bir anda olsa Yusif Bey'in yadından çıkmır. Bütün taleyini demək olar ki, Xocalı'yla
bağlanmış bir insandır. Ona göre Yusuf Mellim'i sizi salamlayıram. İnci bizim Türk Kültür Platforması'nın çok yakın dostu. Azerbaycan için, Türk dünyası için çok değerli insan Ziya Bey Zakir'di. Azerbaycan Kültür Evi'nin yaratıcısı ve büyük bir medeniyet sahnesini. Ben geçen defa da Ziya Bey'le görüşte dedim ki Azerbaycan Medeniyet Evi'nin Türklerin doğma ocağına çevrilecek kadar bir değerli insan. Eğitim sahnesinde yüksek tecrübeler toplamış ve çok değerli bir dostumuzdu. Hem de yazardı, araştırmacıdı, güzel şiirleri var. Ona göre de biz samimi bir insan, samimi Türk Kültür Platformasının dostuyuz. Bizim başkanımız Metin Bey təqdim edirəm ki, o da yazardı, araştırmacıydı ve Türk Kültür Platformasının yaradıcısıdır. Sonra Eloca Hanım çok değerli eserlerin müəllifidir. Her şeyden evvel Xocalı ile bağlı o kitap yazılmıştı. Tigranizm Xocalı'da adlı kitabın müəllifidir. Sonra bizim değerli Həqiqət Hanım da Dillər Universitetinin dosentidir, filologiya üzrə fəlsəfə doktorudur. Her şeyden evvel bu Azərbaycan xalqının çektiği ağır vaxtlarda kendine de məşğuldur. Qərbi Azərbaycan qaçqınlarının problemiyle məşğul olan bir təşkilatın Beynəlxalq İşlər üzrə başkan yardımcısıdır ki, mən de kelimeleri doktoru, profesör hem de Türk Kültür Platformasının başkan yardımcısıyım. Bak, böyle bir kolektivde bizim için ağır olan, biraz da üzücü olan bir günde toplaşmışız ve her şeyden evvel biz hemşe Xocalı hakkında deyende elbette her bir insanın ikisi bizim için oldukça ağırdı. Ancak Xocalı bizim sökənib bizi dirçəldə bilən biz dərdimizdir və nə qədər ki biz varıq, Xocalıya ədalət tapılana qədər, Xocalıların haqqı dünya tərəfindən tanınana qədər biz bu mübarizəni sözsüz ki davam edəcəyik. Baxmayaraq ki, mən bir optimist insan kimi Azərbaycan xalqının, Türk dünyasının 44 günlük mübarizədə hökumət, xalq, o ordu birliğini inanan bir insan kimi ben bilirim ki Xocalı evvel axır biz oraya gideceğiz ve bu hadiseleri orada qeyd edeceğiz. Ancak mübarizemiz devam edir. Bizim mübarizemiz ebedidir. Bunu hiç neyle hiç kes bizim elimizden almır. Şimdi bilerekten bizim dostlar neden danışacak onların da söz hakkına girmeden istedim birinci sözü verim bizim değerli Yusuf Bey'e, Yusuf Bey Sabalan'a. Aslında bizim bu meclisin keçməsinin en büyük ilhamçısı, ona razılığını veren, bakmayarak ki biraz bugünler onun için çok çetindir, her yerde olur, bunu her yere davet edirlər, en değerli bir ziyalı kimi, yaratıcı bir insan kimi, hem de sonra suallarımız olacak, dünya miqyasında gördüğü işlere göre ona minnettarlık edirik ve birinci sualı ben istedim bizim değerli Yusuf Bey'e veren ve bu sualla müracaat edem ki bugün Yusuf Bey Xocalı hakkında her bir insanı dindirsen onun demeye sözü var. Kimi dindirsen Xocalı'da baş veren faciyeleri rəqəmlərlə bilir. Mən sizi birinci bu sualla istəyərdim ki sualı sizə yönəldim ki siz elə bir şey danışa bilərsiniz mi ki biz bunları bilmirik. Bak, buna görə xahiş edirəm, mənim belə bir sualıma cavab verirsiniz. Çok sağ olun. Rəfay bəy ətraflı danışdı. Mən Xocalı haqqında bəzi şeyler deyə bilərəm ki, adamlar bilmir. Və 88-ci ildən 92-ci ilə qədər olan bir neçə hadisəni deyə bilərəm ki, ola bilər çoxu bilmir. Deməli, Xocalı 3 dəfə tarixdə yandırılıb. Xocalı çox qədim məkandır.
Hətta Xocalı Gədəbəy abidələri kimi tarixə düşən bizdə abidələr var. Mədəniyyət, kültür abidələri. Xocalıda bir neçə qəbristanlıq olub min illərlə. Xocalı 3500 illik kurganı var, kurganları var Xocalının. Təpələr deyirik ora. 21-22 təpədən ibarət idi. O zaman biz, mən Xocalıda 48-ci ildə doğulmuşam. Orada 8-ci sinifi Xocalıda oxumuşam və 11-ci sinifi o vaxt 11 illik orta məktəbdə, okulda 3 il Xankəndində oxumuşam. Və Xocalıdakı təpələrdən tapılan qiymətli əşyalar, küplər, qızıl əşyalar və s. əşyalar Leningrad Ermitajında da saxlanılır, Sovet dövründə daha çox tapılıb və Xocalı Gədəbəy abidələri kimi başqa qəbristanlıqlarımız və başqa mədəni abidələrimiz tarixə keçib. Xocalıda əvvəlcə 3500-4000 adam yaşayırdı. Sonradan bu 88-ci ildə bu hadisələr başlayanda elə əvvəl ondan danışım. Xalisə kəndi Ermənistandan qovulmuşdu və o kənd 108 ailə gəlmişdi Xocalıya. Onlara yer tapmaq üçün dərhal məktəbə onları vermişlər. Məktəbin bir neçə otağında məktəbdə onlar yerləşdirilmişdi. Hətta buna belə ondan 5-6 ay, 8 ay qabaq ermənilər qərar çıxartmışdı ki, Dağlıq Qarabağ erməniləri, Dağlıq Qarabağ ümumiyyətlə Ermənistandan birləşsin və s. Buna biz əvvəlki razı olmamışdı bizim o zamanki dövlət başçısı, deməli Kamran Bağırov gəlmişdi Xankəndinə və orada toplantı keçirdilər. Mən də 88-ci ildə o zaman Xocalıdaydım və gördüm ki, mənə dedilər ki, daha doğrusu getmişdim Bakıdan, mənə dedilər ki, çoxlu arabalar, maşınlar gəlib keçib Xankəndinə, erməni kəndlərindən, köylərindən və Xocalılar hamısı yığılmışdı və qərar məlum olmuşdu ki, onlar toplantı keçirib Dağlıq Qarabağı Azərbaycandan kağız üzərində olsa da sənədlərlə ayırmaq istəyirlər. Biz də yığıldıq yolun qırağına, Xocalıdan. Xocalı elə bir strateji mərkəzdir ki, mən onu 88-də hər yerdə bağıra-bağıra demişəm, Azərbaycanda hamıya demişəm. Xocalı bütün Qarabağın strateji mərkəzi, Dağlıq Qarabağın xüsusilə, Dağ Qarabağının, yəni o vaxtı Dağlıq Qarabağ Muxtar vilayəti, yəni strateji mərkəz əsas Xocalı idi. Ağdam Dağlıq Qarabağdan kənarda Qarabağdır, Qarabağın əsas şəhəridir, Şuşa Dağlıq Qarabağın incisidir, kültür mərkəzidir, amma Xocalı strateji mərkəzidir. Xocalıda iki çay axır, Qarqar Şuşa tərəfdən Kirs dağından gəlir, bir də Xocalı çayı, İllis çayı da deyirlər. O da gəlir, Xocalı üç hissədən ibarət idi və yol, dəmir yolu Xocalıya qədər gəlirdi, hətta Xankəndinin altına qədər Xocalıdan keçirdi. Qara yol deməli, Ağdam Şuşa yolu, o da Xocalıdan keçirdi və aeroport hava alanı da Xocalıdaydı. Mən şəxsən 69-cu ildə Estoniyada orduda oldum, yəni Sovet ordusuydu o vaxtı, xidmət eləmişəm və gələndə elə oldu ki, Estoniyadan Ustuq Tallinnan Moskvaya, Moskvadan Bakıya, Bakıdan elə birbaşa təyyarə ilə balaca təyyarələr idi, onunla Xocalıya uçdum. Yəni, Xocalı belə strateji mərkəzidir. Sonradan biraz hava alanı genişləyəndə, əlbət ki, Bakıdan böyük uçaqlar getdi, təyyarələr gəldi və İrəvandan da yenə təyyarələr gəlirdi. Ermənilər gedib qayıdırdılar. Həyat dinc olan dövrdə, hələ dövrdən danışıram, 88-ci ilə qədər. Bədnam Qarbaçov və onun fahişə arvadı Raisa
onlar ermənilərdən çoxlu daşqaşlar, qızıl əşyaları almışdılar, hədiyə almışdılar və söz vermişdilər ki, Dağlıq Qarabağı onları müstəqil edəcəklər ya da Dağlıq Qarabağ Ermənistanla birləşəcəklər. Bu Qarbaçov məsələni başlamışdı. 88-ci ildə mən oxuyandan danışım ki, o zaman Xocalıda o boyda qədim diyarda orta məktəb yox idi. 8 illik idi. Biz ona görə 8-i qutarandan sonra 3 kəndin köyün Xocalısı getdi Xan kəndində oxudu. Orada Beynəlmiləl orta məktəbdə 4 nömrəli məktəbdə. Orada da Azərbaycan sinifləri idi və erməni sinifləri. Erməni sinifləri və rus sinifləri. Yəni kurs orada deməli Xan kəndinin özündə o zaman 8-10 erməni məktəbi var idi. Amma bizim məktəb Nizami adına Beynəlmiləl məktəbi idi, adı belə idi. Və orada ermənilər, ruslar, azərbaycanlılar oxuyurdular. Orada yola gedirdik də o zamanlar Sovet dövründə. Amma bir dəfə gecə bizim qarşımızı kəsdilər, 3 nəfər. Biz 9-cu sinif şagirdləri və onlar 7-8 erməni idi gecə. Bizə dedilər ki, niyə türkçə konuşursunuz? Biz də o vaxtı deyirdik, Azərbaycan dili deyirdik də. Deyirdik, biz Azərbaycanca konuşuruq, danışırıq. Deyirik, o Azərbaycan da türkdür də. Onlar bizə deyirdilər, hayes türkes, erməniysən, müsəlman, türksən. Biz də deyirdik ki, Azərbaycanlıyıq o zaman. Bizə elə öyrətmişdilər Sovet dövründə. Və oradan gördüm ki, bunlar çox olanda bizi incitməyə başlayırlar. Hətta biz onlarının idmanda, futbolda oynayanda biz çox zaman yenirdi erməni köylərini, Xocalı komandası, takımı, futbol. Onlar da hakimlər erməni olanda erməniləri dəstəkləyirdilər. Deyirdilər, yox, biz elə düzgün qərar çıxartmışıq. Və belə-belə işlər biz görürdük. Hətta mən gör nədən danışıram, sonra sözümü yarım çıxacağım. Siz başqa söhbətlər davam edərsiniz, sonra yenə söz verirsiniz mənə. Yəni, hələli indi birini də deyim. Deməli, əskərliyə gedirik Estoniyaya 67-ci ildə. Yığılmışıq Qarabağ, Dağlıq Qarabağdan 30-40-50 nəfər adam avtobuslarından gəldik Bakıya. Bakıda Biləcəridə 3-4 gün qalandan sonra trenlə, qatarla daha doğrusu gəldik Moskvaya, oradan da Estoniyaya. Yolda Bakıda olarkən hətta bir erməni var idi, adı Vaqif idi. O erməni Şuşadan idi. Bu Vaqif o qədər gözəl Azərbaycan türkcəsində danışırdı. Məni kimi, məndən bəlkə yaxşı. O orada doğulub böyük bir Şuşada. Az bir ermənilərdən idi ki, Şuşada yaşayırdı. Şuşada əsas Azərbaycanlılar yaşayır. Hamı bilir ki, Azərbaycanın Qarabağın xanları, bəyləri, başçıları hamısı Azərbaycanlı olub və Azərbaycanın tərkibində olub. Erməni orada yaşamayıb. Bu erməni səsi artıq qulağımda qaldı. Mən dedim ki, mən orada bir yerdə düşsəm bununla, mən bununla dost olacam. Çünki bu Azərbaycanlı da təmiz bilir, adı da Vaqifdir. Yolda Rostov tərəfdə gecə, axşam getdim başqa bir yerə bufetə, o biri qatarda. Qaydanda gördüm ki, 37 erməni idi, bir tək mən idim Azərbaycan türkü. Mən o yerimizə qayıdıb oturmaq istəyəndə 7-8 nəfər otura bilir orada. Bir də 5 metr qalmış eşitdim ki, bir rus gəlirdi, dayandı, soruşdu ki, uşaqlar siz hardansınız belə, nə dildə danışırsınız? Onlar ermənicə danışırdılar. Deyir ki, biz Ermənistanlanıq. Bəs harasından? Deyir, Şuşa. Şuşi şəhərindən və Stepanakertdən. Onlar belə dedi. Mən onun səsini tanıdım ki, bu adamdır. Bu Vaqifdir. Dərə Xəlvət Tülkü bəy. Mən də yalnız tək adam. Mən bunlara heç girmədim əvvəl. O rus gedəndən sonra qayıtdım. Elə bildilər ki, heç nə işitmədim. Məni orada öldürüb, orada ata bilərdilər qatardan, pəncərədən çölə. Bax, belə onlar çox olanda belə olurlar. Bunu siz də bilin və
88. yılda bu epizodu deyip dayanacağım. 88. yılda bu hadiseler başlayanda ben o dediğim gibi Bağırov razılık vermedi, yok dedi. Dedi bu Azerbaycan'dı, burası Sovyet İttifakı'dı. Biz de Azerbaycan'ın, Sovyet İttifakı'nın bir terkibindeyiz. Ve biz hiç yol vermedik ki bütün deputatlar, milletvekilleri, Ermeniler hamısı ses verdi ki Miyatsun birleşmek. Ve biz 12'de gece 12 idi, neçeydi? Biz de tongal kalıp yollarda dayanmışıq. Yüzlerle, minlerle Xocalı, belki de mine kadar vardı. O biri 3 paraketten de gelmiştiler, 2 paraketten Xocalılar. Biz de elimizde götürmüştük. Yaba, dəhrə, balta, nə bilim, bıçaq bilmirdik de ne olacak. Çünkü sonra gördük ki yol açıldı, maşın yolu. Deməli Xocalı elə yer dedi ki, o tərəf Stepanakertdi, sonra Şuşa, yani Xankəndi, Şuşa. Şuşa, Xankəndi, Xocalı, sonra gəlir Əsgəran, o da ermənilər məskən salıb. Ondan sonra gəlir Ağdam. Xocalı ortada qalıb, yalqızdı. Arabalar ki, erməni köylərindən gəlib, Xocalıdan keçib, Xankəndinə getmişdilər. Onlar bir çox araba gəlir dalbadal belə, önündə polis arabası, bir Azərbaycan arabasıydı, bir erməni. Sakitcə keçdilər, getdilər. Maşınlar gördü, o kadar araba gelir ki, başladık saymağa, 1, 2, 3, 500 saydık, 500. Sakitçe bir ses, səmir olmadan, heç nə danışmadan, konuşmadan, sakitçe yanımızdan keçib getdilər. Sən demə, onlar kararı kabul eləmişmiş və ermənilər deyib ki, ses salmayın, Xocalı sizi koymaz. Sağ koymaz. Sakit, biz bilmedik ne olur. Keçdi, getdi. Gedəndən sonra, laf gedəndən sonra hamı getdi. Bir iki saat yenə gözlədi. Gördü, yenə gəlir maşın. Axırda Azərbaycan polisi gəldi. Xankəndindən keçdi Ağdama tərəf. Onlardan soruşduq. Nə olub? Deyir, heç nə qərar qəbul elədilər ki, Ermənistanla birləşsinlər. Miyacım bu. Bax, bu ay olub. Bu ayın 18-20'si, o 20'si, 19-20'si vaxtı belə qərar qəbul edilir. 18-20'si arası. Və mən də oradan kör peşman, neyim, gəldim Bakıya və hamımız bildik ki, belə şey olur. Amma mən hər ay gedirdim o Xocalıya, orada sakitliydi əvvəlcə 88'de. Dediyim kimi, Ermənistandan yavaş-yavaş qovurdular. Kəndlərin biri 108 ayla Xocalıya gəlmişdi, məktəbdə yerləşmişdi və ermənilər gəldi ki, o okulların böyükləri ki, bəs Xocalı uşaqlarını, çocuklarını niyə qoymurlar, oxusunlar, təhsil alsınlar, bunlar buradan çıxsınlar. Mən də deyim, niyə çıxsınlar? Bizim Azərbaycanın da böyüklərindən bir ikisi gəlmişdi. Biz onlara dedik ki, Xalisə kəndinin bu gəncləri çocuklarını götürüb gəliblər. Hayat yoldaşlarını, yəni avratlarını və arvatlarını və çocuklarını götürüb gəliblər. Onlar deyir ki, biz 500 evik. Sonra da hamısını qovdular oradan. Bütün Ermənistandan qovdular. 250 minə yaxın adam qovdular. 217-sini öldürdülər. Çox dəhşətli şəraitdə öldürdülər. Və Aralıq ayına qədər. Biz də təklif elədik ki, yaxşı bu Halisə kəndi də gəlsin elə bu Əsgərana. Əsgəranda da ermənilər yaşayırdı. 2000 erməni. Xocalıda da 5000, 6000. Sonra artdı. Xocalı, haradan qovurdular? Gəlirdilər Xocalıya. Xocalı oldu 7000'dan çox, sonra rayon, yani bir yerde hamısı 13000 oldu o Xocalı batanda. Ben bir şey diyeyim, sonra Bey, sözü kime veririz? Özür diliyorum. Şimdi Ermeniler 7000'di, Türklerin sayısı ne kadardı? Ermeniler, yok Xocalı, Xocalı'da, yani Xocalı'da deyirsinizsə, Ermeni yok idi Xocalı'da, etrafı. Etraf kentleri, köyler Ermenilerindi. 10 kilometrede Xankəndiydi. Orada da 30 minə qədər Ermeni var idi. 13 min Azerbaycan Türkü var idi. 13 min Xankəndində. Ağdamda bir Ermeni de yaşamırdı. Əsgəranda isə 2 min Ermeni yaşayırdı. Əsgəranda. Mən 30 bin Ermeni nerede yaşıyordu? 30 bin Ermeni Xankəndində. Xankəndində. Evet.
12 mektepleri var idi. 12. Bu Han kendi ile Hocalı'nın arası kaç kilometredir? Kilometre 12, olarak. 12 kilometredir. 12 kilometre. Bəli. Bir havaalan ise Hocalı'nın 200 metreliğinde. 200. Yani bizim başımızın üzerinden uçaklar inirdi havaalanına. Hocalı'nın içindeydi havaalanı. Elə bil ki 100-200 metre kalmış havaalanına iniş başlayırdı. Yani bize yakın idi. Xan kəndindən havaalanı 9-10 kilometr aralıydı hesab edin. Xan kəndindən. Ve Xocalı da yollar bağlarında nə Şuşaya gedə bilirdi, nə Ağdama gedə bilirdi. Ve o dövrdə 88-92-ci ilə qədər deyirəm, Xocalı gördü ki, Şuşanın maşınlarını, arabalarını, daş atırlar, otobuslarını, başlarını qanadırlar, yarırlar bizimkiləri. Bunlar da erməniləri elə edirdilər. Mən də bir dəfə də gördüm, dedim ki, biz ortada yalqızıq. Yəni, siz biraz iyi rəftar eləyin. Onlar belə eləyir, doğrudur. Cavab verin, amma çox adam ölüm olmasın. Amma 88-ci il 10-cu ayında, 9-cu 10-cu ayında ermənilər Xocalıya hücum elədilər. 88, 92-də qətləm oldu. 88-də hücum olanda bir Ağdama gedən bir araba Şuşadan gələn Xocalıya haber verdi ki, Xocalıya 5 kilometr qalmış 5000-6000 erməni var. Gəlirlər Xocalıya tərəf. Gəldilər onlar, biz də xəbər tutdu bizimkilər. Orada yandırdılar, evi yandırmaq istəyirdilər, evi otu yandırdılar. Xocalılar cavab verdi, onları qovdular. Qovdular, sonra Xocalıda az of tüfəngi qalmışdı. Yəni, başqa tüfəngləri, avtomat heç nə yox idi, pistole, nə bilim, belə şey yox idi. Bir dənə də polisi var idi Xocalının, əvvəl. Sonra biz Müdafiə Naziri, Daxili İşlər, İçişlər Bakanı gəlmişdi Xocalıya. Biz orada onunla da ciddi söhbət elədik. Dedik ki, Xocalıda bir polis var. Burada erməni hər tərəf polisdir. Heç olmasa 50 nəfər Xocalıdan polis götürün, qorusun. Bir kişi, özür diliyorum. Bir kişi Bəli. Türk müydü? Hansı? O bir kişilik polis. Türk müydü, erməni miydi? Yok, bir kişi Xocalının polisiydi. Bizden idi, Türk. Ha, Türktü. Yani bir tane ama adam vardı. Bir tane. Tamam. Bir tane. Ben de ona dedim ki, hele biraz da generalıydı. Generala dedim ki, İçişleri Bakanı, bizim bir polisimiz var. O da karnı yeke, boynu yoğundu. Terpene bilmedi. Bize polis verin. Ondan sonra 50 nefer yazdık. İsteyenler istedi. 25 nefer seçtiler. Sonra götürdüler polise. Ama tek bir dana pistoleyle, tapancayla polis ne niyesidir? Onlar çox silahlanmışdılar. Azərbaycanlardan of silahını da yığmışlar. Mən 92-yə qədər danışdım və deyim ki, Xocalı onda ermənilərin cavabını vermişdi və ermənilər orada gələnlər Ermənistandan gələn o mesenat yox, nədir o, propaganda eləyənlər idi, banditlər idi, erməniləri də toplayıb gəlmişdilər Xocalının üstünə ki, Xocalının yandısınlar evlərini, Xocalılar qaçsın Ağdama. Bir Xocalı da qaçmadı. Ondan sonra qisas aldılar Xocalıda. Bu qədər hələlik mən dedim. Çox sağ olun. Sualınız olsa verəsiniz sonra. Həqiqətən çox şeyləri siz aydınlıq gətirdiyiniz, bu dediklərinizin də bizim bildiyimiz də, bilmədiyimiz də faktlar var idi. Ona görə də əziz dostlar, bugün həqiqətən hadisələrin kökünə baxanda görürük ki, nə qədər bunlar əvvəldən hazırlanmış, bizə qarşı yönəldilmiş, bizim hətta müsbət və mənfi cəhətlərimizdən özlərinin o vaxtki ağılına görə güya düzgün istifadə eləyən insanlar olublar və həm də dövlətin çox yüksək rəhbərliyi səviyyəsində bunları müdafiə etmişlər. İndi bizim məqsədimiz əsas odur ki, Yusuf bəyə sonra yenə mənim bir neçə konkret suallarım olacaq. Təşəkkür edirəm bu əvvəldə verdiyi rahata görə. Baxanda bizdə hamı Xocalı haqqında deyir, danışır, ancaq bizdə dəyərli Eluca xanım burada Tigranizm Xocalıda adlı bir kitabın müəllifidir. Mən istəyərdim növbəti söz verəm Eluca xanıma və onun bir də bunun öz görümlərini, bu hadisələrin kökündə dayanan
hadiseleri bir yazısı kimi o necə görürdü, o vaxtlar indi necə görür və gələcəkdə də bizi gördüyümüz kimi Qarabağ müharibəsi bizim üçün qurtarmışdır və buna baxmayaraq əvvəl də dediyimiz kimi Xocalı qətliamı dünya miqyasında beynəlxalq hüququn normalarına uyğun olaraq öz həqiqi qiymətini alana qədər mübarizəmiz davam edəcək. Bunun birinci səbəbi odur ki, deyir, Türkün deyir, düşməni ölür, gedir basdığı üstündə ağlamağa. Deyir, niyə ağlayırsan bu sənin düşmənindir, deyir, bunu mən öldürməliydim, başqası öldürdü. Bu tarixi məqamdır. İkinci bir məqam da odur ki, bunlar öz bədniyyətlərindən əl çəkmə fikirləri yoxdur. Öz tarixdə bir qondarma, soyqırımı məsələsi atıblar, heç kimin də tanımadığı, saxta qəzet məqalələri yazırlar, saxta kitabları bunlar saxtalaşdırırlar. Sonra bu saxta materiallara da istinad edib yeni məsələlər atırlar ortaya. Bir kitab müəllifi kimi Elca xanım istəyirəm söz verəm və bir də onun maraqlı bir dənə epizod, bunu da ondan eşitmişəm. Erməni deyir o vaxt köçəndə Qarabağdan köçəndə yığır veşlərini yığır gedir və gedir görür bir dağıdılmış müsəlman qəbristanının yanından keçir və dayanır bura baxır, sonra qayıdır təzdən öz qəbirlərinə də şəllənib aparırlar. Belə bir Eləcə xanımın bilmirəm bunları haradan götürüb, necə götürüb, əslində çox belə maraqlı insanın qəlbinə toxuna biləcək bir məqamlardır. Eləcə xanım buyurun. Hər kəsi salamlayıram, hoş gördük. Rica olun, özür diliyorum. İlhan Bey de katıldı aramıza. İlhan Bey hoş geldin. Ona da hoş geldin dedikten sonra buyurun. Söz sizin, devam edebilirsiniz kaldığınız yerden. Aha. Hoş gördük sizleri. Yusuf müəllimin danışından sonra danışmaq çox çətindir. Gerçekten neçə gündür Xocalıların məclisində oluruq. Ya, göz yaşlarımızı saxlaya bilmirik, bəzən də içimizə sızır. Ya, çox çətindir, gerçekten çətindir. Deməli, Xocalı Türkün ləyaqət məsələsidir. Düzdür, bizim həm də qara günümüzdür, matəmdir. Amma bəşərin faciəsidir. Və bəşərin ona görə faciəsi, davam edən faciəsidir ki, biz baxsaq, bugün dünyada baş alan terrorların başlanğıcı Qarabağdan başlayır. Niyə görə? Çünki 90-cı illərdə dünya bizim faciəmizi tanımadı. İndi mən gedişatda da danışacağım. Əslində bütün dünya bizə qarşı oldu. Mən bir siz utanıram deməyə ki, biz Qarabağda erməni ilə döyüşdük. Yox, bu cümlə səhvdir. Biz Qarabağda bütün dünya ilə döyüşdük. Birinci Qarabağ savaşını bilənlər, yəni gözüyle görmüş, indi Yusuf müəllim burada şahid o daha yaxşı bilir. Bütün dünya orada iştirak edirdi. Baxın, silahı Rus verirdi. Sonra adyaldı, yeməkdi, konservalar İrandan gəlirdi. Mən birinci Qarabağ savaşı ilə bağlı savaşda qalib yoxdur romanı yazmışam. Onda Tərtərdən, ya döyüş vasitəsilə alınan kəndləri gəzmişəm. Sonra Xan kəndi, xanlar deməli könüllü batalyonunun döyüş yolu əsasında yazmışam. Ballıqayada, tutaq ki, ondan sonra Şamiyan, keçmiş Şamiyan rayonu indi Gülüstan rayonu gedir. Yuxarıda Xanlar rayonu, Çaykənddə gedən döyüşlər vasitəsində. Orada döyüşçü şahidlər danışırlar ki, nələr var idi, hardan nə gəlirdi. Zəncilər döyüşürdü orada. Livandan gəlmiş, Suriyadan gəlmiş ermənilər döyüşürdülər. Nə rus dilini bilirdilər, nə türk dilini, yalnız erməni və ərəb dillərini bilirdilər. Çünki Qərbi Azərbaycandan, Batı Azərbaycandan olan döyüşçülər danışır ki, biz onları ermənicə danışdırırdıq, bəziləri ki, ermənicə də bilmirdilər. Amma Ermənistan tərəfindən döyüşürdülər. Rus dilini də bilmirdilər. Yəni, bunlar hamısı faktdır. Fakt kimi göstərmişəm orada. Ya, iddiam odur ki, biz ordusu olmayan bir dövlət, iqtisadiyyatı çökmüş. Çünki labirint bir iqtisadiyyat idi. 70 ildə biz Rusiyadan aslıydıq. Yəni, əslində, bütün o 15 respublika bir-birindən aslıydı. O dövrü yaşamış insanlar daha yaxşı bilirlər. Silahı olmayan, Yusuf müəllim də burada çox yaxşı dedi, 4 əsker bir avtomatla döyüşürdü. Yəni tarixdə bir misal var, deyir Türk padişahı
məğlub olan ordusunun görüşünə gəlir, ya döyüş səhnəsinə baxmaq üçün, savaş bitdikdən sonra baxmaq üçün və sərkərdən soruşur ki, məğlub olmanın səbəbi nədir? Deyir, 40 səbəb var idi, birinci top gülləsi çatmırdı. Deyir, tamam, güllə yoxdursa, hansı qələbədən danışmaq olar? Əgər bizim silahımız yox idisa, hansı yəni qələbədən danışmaq olardı? Yəni bütün bunlar var idi. O zamanki tarixi şəraiti düzgün dəyərləndirmək lazımdır. Digər bir tərəfdən bugün bizim deməli Xocalıların danışmadığı bir faktı deyəcəm. Dünyaca tanınmış əslən Təbrizli olan Güney Azərbaycanlı Rıza var, fotoğraf, jurnalisti, yəni ki, çoxlarınız onu yaxşı tanıyırsınız. O xatirələrində deyir, 92-ci ildə deyir, gəldim Fransa vətəndaşı kimi, yəni o Fransada yaşayır, Fransız dilində gözəl bilir. Gəldim Qarabağa, orada bir qrup ermənilər var idi. Ermənilər elə bildilər ki, mən Fransızam. Çünki burada Fransız ilə danışırdım və söhbət elə gətirdi ki, bunlar başlarlar iç mətbəxlərini eləməyə, açıb tökməyə ki, nələr var və oradan ciblərindən bir çay qaşığı çıxartdılar. Göstərdilər ki, biz Azərbaycanlı əsirlərin, meyitlərin gözünü bax bununla ovub çıxarırıq, qaşıqla. Oradan gələn meyitlərin çoxsunun gözü yox idi, burnu kəsilmişdi, qulağı kəsilmişdi. Mən bu kitabımda Gembel bundan danışmışam, nüm deyəcəm. Deməli, adı çəkilən kitab budur, Tigranizm Xocalı'da. Mən ilə gəlir ki, bu həqiqət xanımda Yusuf müəllim də olmalıdır. Var, var, mən oxumuş. Bəli, bəli. Bu Türkiyədə də yayımlandı bir neçə dəfə, Azərbaycanda da. Deməli, burada əsas nədir? Bunu qoymuşam ki, bizim tarix çox təəssüf ki, təkrarlanır. Niyə təkrarlanır? Tarixdə o millətlərin tarixi təkrarlanır ki, onlar tarixdən dərs ala bilmirlər. Və belə bir məşhur fikir var ki, tarix bir əsəri iki dəfə səhnəyə qoyur. Bir dəfə komediya kimi, bir dəfə faciə kimi oynanılır. Birinci dəfə komediya kimi oynanılan əsər, ikinci dəfə faciə və ya birinci dəfə faciə ilə komediya yerini dəyişir. Amma bizim tarixə baxanda görərik ki, ancaq faciə kimi oynanılır bu hadisələr. Burada nədir? Təkrarlanan tarixdən bir misal deyəcəm. Bəyək müəllim də çox gözəl dedi ki, ov tüfəngləri idi, filan idi, yəni orada silah yox idi. Bizim xalqda ümumiyyətlə silah yox idi. Elə Çar dövründə də, 25 illik əsgərlik dövründə də türkləri, Qafqaz türklərindəki Orta Asiya türklərini orduya aparmırdılar. Yəni hərbi çıxıma aparmırdılar, çünki türkdə silah olmasını, silah olmasından qorxurdular. Həm də 200 il istəyirəm. Orada mən bir də söz vermişik ki, danışdığımız sözlər həmsi ufaqlara sökənməlidir. Sözün həqiqi mənasında Qarabağda əhalinin ufaqlarının yığılması yuxarıdan tapşırıqlar olur. Bəli, tapşırıqlar olmuşdur. Ola bilsin ki, belə bir şeyi onlar rəsmiləşdirməyiblər, ancaq həmin dövrdə adamlar hamısından soruşaq, bəli, var idi. Ufaqların yığılması barədə qərar qəbul oldu. Ona bəli. Görə bu tarixi bəli. Olur. Bəli, yox idi. Məsələn, mən deyim ki, mənim atam məktəb müdürü idi, məktəb direktoru idi. Yadınıza gələrsə, Sovet dövründə hərbi dərslər keçirirdi 9-cu, 10-cu sinif şagirdlərinə. Bizə də bunu keçiriblər. Hər bir məktəbdə bir otaq var idi. Oradan silahlar olurdu. Heç olmasa bir dənə avtomat Kalaşnikov olardı. Bizim də məktəbdə var idi. Orada dəmir qapı ilə, seyf qapısı ilə kilidlənərdi. Çünki o pasport nə idi o əsə. Gecə ilə gəlib onu, atamı da apardılar. O avtomatı götürdülər oradan. Yəni yığıldı. Məktəblərdən avtomatlar yığıldı. Bizim polis, o vaxt milis gedirdi. Milislərdən deməli o pistollar olurdu. Hərəsinin bir tapançası olurdu. O alındı. Məsələn, əmilərim ovçu idi. Onlardan pasportla onların tüfəngi var idi. Ov tüfəngləri alındı. Bütün bunları şahidiyik. Məsələn, Savaşda Qalib Yoxdur romanında Xocalıda əsir düşmüş Vali Hüseynov var, musiqiçi. Ondan da mən müsahibələr almışam, onu həyatdan verdim. Biz 28 gün əsirlikdə olub, başına da açılmayan oyunlar qalmayıb. İndi onu danışmaq istəmirəm, çünki çox dəhşətli şeylərdir. Mən Valihə dedim ki, sən axında silahlar yığılmışdı. Siz nə ilə döyüşürdünüz? Deyir ki, hə, o yaxşı sualdır. O da dedi mənə, deyir ki, bir əmimiz var idi, amcamız var idi. O bizə dedi ki, abala,
bu Rusun hiləsidir. Bizdən silahları yığacaq, erməniləri bizim üstümüzə salacaq. Bu bacardıqca bu silahları gizlədi. O da deyir ki, biz təndirdə, bağın başında yer qazdıq, bax belə silahları gizlədirdik bir-ikinə. Deyir, gündüz qadınlar bizə yemək gətirəndə, qadınlarımız bizə yemək gətirəndə, biz yemək yediyimiz zamanda onlar o silahın arxasında dururdular, yəni müdafiə edirdilər. Yani bütün bunlar başka bir tərəfdən, indiki əsərdən söz düşdü, mən bunu Gembol danışmayacağım, sadece burada bir Daşnakların mətbuat konferansı var, pres konferansı. Orada Sarkisyan deyir ki, orada İngiliz jurnalisti sual verir ki, Xocalını törətməyə lüzum var idi mi? Deyir, bəli, var idi. Xocalıya qədər türkçülər elə bilirdi ki, biz onlarla şaka yapırıq. Amma Xocalıdan sonra gördülər ki, biz nə qədər ciddiyik. Digər bir tərəfdən, Xocalıda biz Anadolu'nun heyfini aldıq. Yəni o dırnaqarası soyqırım ki, deyirlər. Bax, onun heyfini almış hesab olunublar. Mən bundan artıq danışmaq istəmirəm. Çünki bizim burada deməli soydaşlarımız var, bu hadisələrin içində olmuşlar, onlar danışacaqlar. Sadəcə Xocalıya qədər yer üzündən silinmiş bir köy var idi, kənd var idi. Belarusiyada Katon, əgər xatırlayırsınızsa, İkinci Dünya Savaşında. Bunu tarixdən bizə Gembol anladırdılar. Xocalı'nın beter pisdir. Xocalı, əlbəttə, Xocalı ondan, Qaradağ ondan beter. Yani olmuş şeyler var. Ancak biz bilirsiniz necədir. Biz öz dərdimizi hələ qədərincə anlada bilməmişik. Gerçekten anlatmamışıq, anlada bilməmişik. Anlatmaq üçün güclü tarixi romanlar, publistik əsərlər, demirəm, elmi filan bu başqa. Onu kütlə oxumur. Kütlənin alacağı musiqidə, elə bir musiqidə oxumalısan ki, bunu anlasınlar. Üzr istəyirəm, dönə-dönə. Ağlaşma yox. Xocalıya biz ağlamamalıyıq. 30 ildə ağlayırıq. İnanın, bu həftə mən də başım partlayıb ağlamaqda. Ağlamaq yox. Biz idraki savaş açmalıyıq. Musiqimizdə, incəsənətimizdə, nə bilim, dramamızda, filmimizdə, bəli əsərimizdə bunu ortalığa qoymalıyıq. Hətta qarşılıqlı münasibətlərimizdə. Bizim çox zəif yerimiz. Səsim. Bəli, Xocalı həftəsi, fevral gəldi, hə, bilirik ki, Xocalıdan biz bəhs edəcəyik, bizi proqramlara çağıracaqlar. Xocalı 365 gün, əgər masamızın üstündə yoxdursa, bu həll olunmayacaq. Bugün, baxın, Xocalıda 10 dənə Rus dayısının heykəli qoyulub. Orada Rus əskərinə heykəl qoyulub. Erməni çocuğu gətirib, ona qız çocuğu ona gül verir, xilaskar kimi. Bu təhqirdi bizə. Berlin'deki heykelin kserokopyası, onun plagiatı, bəli. Təzə de diyor, təzə heykel fikirləşmişdir, təzə oradan götürür. Bəli, bu təkcə 10 milyon, Kuzey Azərbaycan Türkünə təhdir deyilir, 300 milyonluq Türk dünyasına təhdirdir. Ağzımız açında deyirik, böyük millətik. Nə tər olur ki, böyük millətin o ləyaqəti tapdanan yerdə gətirib Rus klaskarlıq heykeli qoyur. Kimi kimdən xilas edir? Çox maraqlı suallar. Bəli. Biz bugün bunu düşünmək. Ona göre deyirəm ki, Xocalıya gəlin ağlamayan bugündən sonra. İdraki savaş açar. Bir yerdə oturağın, özümüzə aydın deyirik, özümüzə yaradıcı insan deyirik. Gəlin biz bunu təbliğ edək. Mən dönə-dönə demişəm, Bakı Dövlət Üniversitesinin Jurnalistika Fakültəsində elə bir şeylə yaratsınlar ki, bax bu, tutaq ki, onlar hansısa bir yaradıcılıq, deyək ki, məqaləsi yazırlar, nəyə yaz, göndərsinlər, əskərlərin xatirəsini yazsınlar. Bax, bu lazımdır. Xocalıların qoy o qulağla, qocalar yaza bilmir, çoxsa yaza, o danışdıqlarını hekayət eləsinlər, yazsınlar, zəif yazsalar belə. Amma bu, bilirsiniz necədir, bu bir məktəb şəklini almalıdır. Bizim faciələrimiz yazılmır. Tarixdə belə bir söz var. Türk tarixi yaradır, amma tarix yazmır. Elə bir ki, o şuur hələ də bizim o, necə deyim, alt şuurumuzda qalıb. Biz öz dərdimizi ağlamaqla həll edə bilməyəcək. İnanın ki, həll edə bilməyəcək. Bilmirəm, mən çox düşünürəm bu haqda. Həll ediləsi mümkün deyil.
ne bileyim, bilmirəm fikrimi ne derecede çatdırdım. Çok güzel. Çatır fikriniz, çok güzel çatdırdınız. İndi bir məsələyə də toxunaq. İndi bugün Xocalı anım mərasimləri keçirir. Mən həqiqətən belə başa düşürəm ki, dünya bizim səsimizi eşidənə qədər yığılıb bu dünyasını dəyişənlərə ihsan verməyə əvəzinə, itkin düşənlərimizə görə biz aclıq elan eləməliyik. Xocalı soyqırımı aclıq həm də aksiyaları keçirmək lazımdır ki. Biz bilmirik, ihsan veririk, bilmirik bu adamlar sağdır, hardadır. Buyurun. Bir de defa mənim çok güzel bir məsələnin üzerine geldiniz. Biz keçen il mən bu məsələyi qaldırmışdım. Bizim orada hələ də əsrlərimiz qalıb. İtkin düşən əsr deyir. Biz burada ihsan veririk. Bəli, ikinci Qarabağ savaşından sonra mindən artıq əsrdir də. Moskvada mənə danışdılar, bir profesör var. Oradan olan profesördür, bizim jurnalistdə bir şey demişdi. Onlara necə yemək verirlər, ne üzr istəyirəm, onları burada danışmaq istəmirəm, çünki tam əsəblərim pozulur. Keçən mən yazdım İsmail Rəngdədar, dedilər ki, onlar insan halından çıxıb, dedim, tamam çıxıb, bugün bizim müstəqil dövlətimiz var, onları geri ala, Qarabağda bir kənd sala, bizim qoy psixologlarımız geçsin, onlarla görüşsün, musiqiçilərimiz gedib görüşsün, axı bu bizim insanımızdır, bu bizim yurttaşımızdır. Onlar insan halından çıxıb o deməkdir ki, ermənilərində qalacaqlar. Ya bu, bilirsiniz, problemi biz həll eləməyi düşünmürük. Qutaraq bu matəmdən, qutaraq ağlamaqdan, qoy aydınlarımız, baş bilənlərimiz yığılsın. Biz nə edə bilərik? Nəyi itirmişik? Yox, itirmişik. Amma bundan sonra nə edə bilərik? Mən avqustun 17-si Şuşada oldum. Uşaqdan evlər qalıb da biraz. Füzulidir, Ağdamdır, daş daşın üstündə qalmayıb. Qafqaza xarşı masadlandırırlar. Bunu bəli, daş daşın üstündə qalmayıb. Bu bizim yurdumuz. Bayraq saçmağa bir bina tapılmıyor. Bayraq saçmağa bəli, qaldı ki o təkrarlanan tarixdəndir. Yenə burada yazmışam, Xocalının ilkin variantı Batı Azərbaycanda Damarğan olayı olur. Bu kitaba qədər heç kim onu yazmayıb. Hətta Batı Azərbaycanlılar bunu bilirdilər. Yaşlı nəsil burada, 80 yaşında qadın idi, ondan almışam o müsahibəni. Bilirdilər, amma yazmayıblar. Niyə bu hekayət yazılmalıdır, yazılmamalıdır? Erməni olmayan bir tarix yaradıb özünə və dünyada da bayraq edib tutub. Digər bir tərəfdən bir şey deyəcəm. Biz Türk olaraq, o bu parlamentin qarşısında başımızı əyib belə boynumuza qoyub deməyəcək bizə Xocalıya ədalət ver. Türk, yəni Türkdür. Ya qalxar ayağa, istər qılıncla, topla, nə bilim, dronla, ya ölər, ya öldürər. Türk öz problemini özü həll edər. Bu bizim xüsusiyyətimizdir. İnanın ki, biz oturub ağlayanda içlərində bizə gülürlər. O ədalət gözlədiyi adamlar. Bəli, ona görə də biz öz problemimizi özümüz həll eləməliyik. Göz yaşımızı da özümüz silməliyik. Məndən bu qədər yazdığım bu kitablarda bax o iddiadan doğur. Uzağa getməsən, yenə lazım olursa sən. Hələ kitabdan danışmadınız bu kitabın. Təşəkkür ediyorum. Yox, danışmaq istəmirəm. Bunu söz sizdə. Teşekkürler. Bunu okuyan Ermeniler mənə irad tutdular ki, sən onu aşırı Türkçü milletçi mövqeyindən yazmışsan. Dedim, tamam, Xocalı Ermeni mövqeyindən yazmaq mümkündür. Çok sağ olun Eluca Hanım. Çok maraqlı müzakirələr gedir. Biz özümüz qəsdən bu məhdudlaşdırmırıq. Bu əslində Mətin bəyin əsas ideyasıdır ki, imkan verir hamıya danışmağa. Biz de danışıp onsuz da hamı gelecek ki bu sözün əsl mahiyyətini deyəcək. Ona göre de çok minnettarlık edirəm. Mən istəyirəm növbəti söz için Ziya Bey'e söz verəm. Ziya Bey hakikaten nəinki bu işlerin nəzəriyyəsini bilir, nəinki eğitim sahəsində bunun büyük təcrübəsi var. Həm də Azərbaycanın, ümumiyyətcə Qafqazın, Türk dünyasının problemleri içindən keçirmiş bir insandır. Buyurun Ziya Bey. Teşekkür ederim. Öncelikle ben sizleri yine katılımcıları sevgiyle, saygıyla selamlıyorum. Tabii ki Xocalı içimize oturmuş bir derttir. Biz bunu unutmamamız lazım. Ve nitekim her yıl
92'den beri her yıl anma töreni yapıyoruz. Buradaki Amas genç kuşaklara böylesi Ermeniler tarafından vahşice yapılmış bir olayı hafızalardan silmemesi lazım. Yani Türk milleti olarak bir çok çabuk unutan bir toplumuz. Demin değerli konuşmacılar dile getirdiler. Gerçekten de biz yeteri kadar kendimizi anlatamıyoruz, yazmıyoruz, çizmiyoruz. Bakın ben 1980'li yıllarda Ermenilerin yaptığı katliamları bir kere görgü tanıklarını dinledim 80'li yıllarda. Görenlerin gözüyle Iğdır ve çevresinde Ermeni katliamı katliamları diye kitap da çıkardık. Her biri bir romandır. İçimdeki Sızı diye bir kitap yazdım. Bunun belgeseli de yapıldı TRT tarafından. Yani Ermenilerin vahşetini çok yakından takip eden, bilen, araştıran biriyim. Ve nitekim Iğdır'da 3 tane toplu mezar açtık. Bakın toplu mezar diyorum, diğer şeyleri bırakın. Bu toplu mezarlar ulusal basın önünde açıldı. Gerçekten o kadar vahşice yerler, ya anlatmakla başa gelmez. Oradaki yaşananları, bizzat görgü tanıkları, o zamanki çocuk olup da mesela Hakmamet Köyü'nde bir duvarın dibine gizlenip abisinin ve babasının kesildiğini, kuyuya doldurulduğunu, Müslümanları işte Kurban Bayramı'nı yapıyoruz diye ve nitekim Oba Köyü'nde, Gedikli Köyü'nde bunlar ulusal basın önünde ispat edilmiş bir şeylerdir, açılmış mezarlardır. Bunun yanında ben 8 tane daha tespit ettim. Sadece toplu mezar. Şimdi bu vesileyle Ermenilerin iç yüzünü herkes çok iyi biliyor. Yani bu sadece Hocalı olayı sadece Azerbaycan tarihinde değil, insanlık tarihinin en kanlı hadiselerinden biridir. Dolayısıyla münferit bir olay değildir. Aksine Ermenilerin yaklaşık olarak 200 yıldır devam eden denizden denize Büyük Ermenistan hayallerinin bir parçasıdır. Yani bu Ermenistan ne zaman kuruldu? Benim babalarım İravan'dan Gurdugulu'ya bağlı Canfoda Köyü'nden, anam Araz Nehri'nin öbür tarafından bu tarafına geçen zulümle köylerini terk eden, dedemi vurarak kuyuya atıp oradan tekrar çıkıp Aras Nehri'nin bu tarafına gelip, yani biz hep Ermenilerin yaptıkları vahşetlerle büyüdük. Dolayısıyla kutsal vatanımız uğruna her gün şehit veriyoruz. Gencecik vatan evlatlarını minnet ve şükranla anıyoruz. Hocalı ile ilgili çok şeyler konuşuldu. Ben biraz edebi yönden anlatmak istiyorum. Hocalı'da kendi topraklarında acımasızca katledilen masum insanları rahmetle anıyoruz. Tarihin en kanlı sayfalarından biri olan ve Ermenilerce çoluk kadın, yaşlı, binlerce Azerbaycan Türküne uygulanan hocam soykırımının üzerinden çeyrek asır geçmesine rağmen yüreklerimizdeki acı hala ilk gün gibi yerini koruyor. Bu kesin olarak böyledir. Dün de bunun bir, çok güzel bir program yaptık. Devletimizin en üst düzeyindeki insanlar katıldılar. Derdimizi anlattık. Azerbaycan'dan bir milletvekili bu yöreyi çok iyi anlatan, yazan Aziz Elekberli'yi getirmiştim. Sonra bir artist getirdik. Çok güzel şiir okudu, film izlettik ve herkes orada çocuk gibi ağladı. Yani yaralarımız tazedir. Tarihe bakınca kendi topraklarında bile Türklere karşı yapılan katliam ve soykırımlarla doludur. 26 Şubat 1992'deki Türkler, 92 Ermeniler tarafından 100 yılın en acımasız, işkenceli, kanlı soykırımına maruz kalmışlardır. İnsanlık adına Ermenilerin tarihin en acımasız soykırımını gerçekleştiren silahsız, güçsüz, sivil insanları acımasızca, vahşice öldürmüşlerdir. Hiçbir zaman unutmayacağız. Azerbaycan'ın başkenti Bakü'de Şehitler Hıyabanı'ndaki meçhul kız kabri, Hollanda'nın Lahey kentinde dikilen anıt ve Bakü Hatay ilçesinde
Bir ara görüntü gitti de o atının. Bakü'nün Hatay ilçesinde kucağında ölmüş yavrusuyla dünyaya olup bitenlere haykıran ana harayı, anıtı, birbirinden farklı bu üç anıt insanın elinde olmaksızın içini acıtıyor. Gerçekten içini acıtıyor. Bundan tam 30 yıl sene önce soğuk bir kış gecesinde gerçekleşen o soykırım Türkiye'nin, özellikle Türklerin dünyanın gözü önünde soykırıma uğratıldığı o gün, o gece Türk yurdu Karabağ'ın en büyük kentlerinden biri olan Hocalı'da büsbütün yerle bir edilmiştir. O gece küçücük bebekler bile kurşuna dizildi. Anne karnındaki bebekler dünya ışığını henüz görmeden acımasızca öldürüldü, sürgülendi. O gece elleri kınalı, mavi gözlü, selvi boylu gelinler düşman eline geçmemek için şerefimiz, namusumuz bizim için her şeyden önemlidir deyip kendilerini kayalardan attılar. O gece Türkleri kendine düşman ilan etmiş Andarik'in torunları olan sakallı Ermeni militanları kadın, çocuk, yaşlı demeden karşılarına çıkan bütün insanları katlettiler. O gece bununla da yetinmeyen Ermeni çeteciler cesetlere bile hakaret etmekten, onları tanınmaz, çirkin hale getirmekten çekinmediler. O gece ana babası gözleri önünde kaybeden çocuklar hayatın en acı darbesini aldılar. Bir daha anne kucağı, baba şefkati görmeyecekleri için o günü nefretle anarak büyüdüler. Hocalı soykırımı sırasında güçle canını kurtarıp Tanrı'nın bir lütfu gibi sağ kalmış çocukların bir kısmı şimdi kendileri anne baba oldular. Ancak onların her biriyle ayrı ayrı sohbet edince işlerinde o gece katledilmiş, kalbi kırılmış, küskün çocukluk kendini hemen belli etmektedir. Kendi yurdunun hasretinde olan 30 yıldır büyümeyen masum bir çocukluk var işlerinde. Tarihin tüm dönemlerinde kendi kudret ve savaşçılığının yanı sıra doğruluğu, mertliği ve mazlumlara el uzatması ile tanınan Türkler Asya'dan Avrupa'ya kadar büyük bir coğrafi mekanda söz sahibi olmuşlardı. Nereye gitsen tarihi anıtlar, sıradan bir nehir ismi, dağ ismi, Türk'ün bu yerlerden gelip geçtiği, burada bulunduğu kısaca Türk'ü anlatıyor. Yani yeri geldiğinde düşmanı affetmeyi bilen Türkler en mazlum insanlara, kendilerini zavallı gibi sunan Ermenilere bile kendi topraklarında yaşamaya müsaade ettiler. Türkler ellerine kalem alıp tarih yazmadılar. Demin konuşmacı arkadaşlar da dile getiriyorlar. Buna mukabil sahte tarih yazarak dünyaya meydan okuyan Ermeniler Rusya ve Avrupa'nın desteğini aldılar. Öteki halkların toprakları üzerinde kendilerine devlet kurmak isteyen hayların amaçlarına ulaşmak için izledikleri yol sadece terör ve soykırım politikasıdır. Kesinlikle. 1905 yılında Anadolu'da yaşanan toplu katliamlar, 1905-1918 yıllarında Güney Kafkasya'da yaşayan Azerbaycan Türklerine karşı Taşnak Bolşevik güçlerinin gerçekleştirdiği soykırımlar, 1948 yılında eski Türk toprakları üzerinde kurulmuş Ermenistan ve nitekim bizim gençlerimiz çoğu zaman bilmiyorlar. Mesela Sarkisyan bir toplantısında öğrencilere, oradaki gençlere Ağrı Dağı'nı ne zaman alacaksınız dediğinde, işte biz görevimizi yaptık, Karabağ'ı böyle böyle yaptık, o da size düşüyor. Peki ben soruyorum, bizim gençlerimiz 1920'lere kadar Ermenistan denilen bir yer olmadığını, oradaki oranın sahibi asil Türkler olduğunu kaç kişi biliyor, kaç gencimiz biliyor? Yani Ermenilerle ilgili anlatacak çok şey var ama Karabağ olayı çok şükür belirli bir seviyeye geldi ama bununla yetinmememiz lazım. Ermenistan Erivan Türk milletinin mekanlarıdır. Bizim dedelerimizin, benim annem, dedem, babam ölene kadar Aras'ın öbür tarafına bakarak orada bıraktıklarını, yarılarını bıraktıklarını
ölene kadar ahlan vahlan hasretle gittiler. Biz hiçbir zaman Hoca Ali'yi unutmamamız lazım. 28-26 Şubat 1992 tarihi o soğuk gecede katledilen masum çocuk ve anneleri asla unutmayacağız. O gece Azerbaycan Türkleri ve Türk dünyası tarihine şimdiye kadar yaşanan en trajik, en kanlı gecelerden biri olarak kalacaktır. Hoca Ali'yi unutmadık, unutmayacağız ve unutturmayacağız. Ama Hoca Ali'de yaşananların hesabını da sormamız lazım. Soykırımı ilan ettirmemiz lazım. Soykırımla ilgili çalışmamız lazım. Çok geniş boyutlu çalışmalar yapıp hesap sormamız lazım diye sonuç olarak hepinizi bu şekilde saygılıyorum. Saygıyla selamlıyorum. Hoca Ali'yi unutmadık, unutmayacağız kesinlikle. Çok teşekkür ederim değerli hocam. Siz çok derin her taraflı malumat verdiniz. Sizin sözünüzün elə kuvveti kimi onu da deyebilirik ki, 44 günlük müharibənin bize verdiği en büyük derslerinden biri odur ki, düşmən məğlub olsa da bu məğlubiyyəti boynuna götürüp ləyaqətlə buna cevap verebilecek ortada nə bir dövlət oldu, nə bir xalq oldu. Bugünə qədər də süründürə-süründürə gedirlər, bugünlərə qədər müəyyən bəhalələrlə, müəyyən fırıldaqlarla, dələduzluq yollarla istəyirlər vaxtı uzadıb nəsə bir şeyə nail olsunlar. Bunlar bir həqiqəti bilməlidirlər ki, bunların vaxtı ilə dediyi Ahaniyan səddi bizim üçün kartondan birindən başqa bir şeydir. Bugün biz istəyirlər Xoca Zəngəzur məsələsini uzatmaqla da istəyirlər Türk dünyasının birləşməsinə qarşı güya öz müqamətini göstərsinlər. Əlbəttə göstərə bilməyəcəklər. Təşəkkür edirəm. Növbəti suala qədər uğurlar olsun. Mətin bəy, mən istəyərdim siz bugün bir dənə tədbirdə olubsunuz. Bəlkə o tədbir haqqında bir neçə söz deyərdiniz. Bir balaca fasilə verək. Sonra Həqiqət xanım bizim bu milletimizin deportasiyası hakkında 20. əsrde olan 4 deportasiyanın nəinki bilicisi, həm də bir iştirakçısı kimi öz taleyindən keçirdiyi bir insan kimi o barədə danışar. Hocam teşekkür ediyorum. Evet bugün biz bir hatta 3 etkinliğe birden katıldık. 2 tanesi kapalı ortamdaydı ama birisi İstanbul Üniversitesi'nin önünde açık alanda meydanda bir protesto gösterisiydi. Ama ben birdenbire 1992'deki o Hocalı katliamının yeni yapıldığı yıllara gittim. O zaman Bakırköy meydanında bizim bu konuya duyarlı olan özellikle Iğdır, Kars ve diğer Türk milliyetçilerinin toplandığı bir gösteri vardı orada. Bugün de aynı çığlıkları duyduk. Yani Hocalı'daki o çocukların çığlıklarını, yaşlıların çığlıklarını, öldürülenlerin çığlıklarını kulaklarımızda duyduk biz. Onu hissettik. Bugün gerçekten orada bulunan herkes o ruh haleti içindeydi. Hemen yanı başımızda da Ukrayna'da olanları protesto eden bir grup vardı. Onlar da Ukraynalı bir gruptu. Şimdi bakıyoruz ki Hocalı'daki o 366. motorize ekibin elemanlarının aynısı ya da çocukları ya da torunları bugün Ukrayna'da aynı işi yapıyorlar. Çocukları öldürüyorlar, kadınları öldürüyorlar ve yaşlıları öldürüyorlar. Sivil halkı öldürüyorlar. Dolayısıyla bugün ben gerçekten çok üzgünüm hocam. Oradaki yaşadıklarımız, ben onu hissettim. Dolayısıyla sözü fazla uzatmadan Hakikat Hanım'a söz verin isterseniz. Teşekkür ediyorum ben dinlediğiniz için. Akşamınız hayır, her birinizi hoş gördüm. Bir daha teşekkür ederim bana söz verdiğiniz için. Ben öz sualımı keçməmişdən önce Yusuf Məlim hakkında bir şey hatırlatmak istəyirəm. Yusuf Məlim bizim kollegamızdır. Bizim universitetin həm baş müəllimi, həm dosentidir. Yusuf müəllim gözəl yazar və tərcüməçi, demək olar ki, bir növrəli olaraq bizim universitetin alman dilinə tərcüməçisidir. Eyni zamanda özü şeirlər yazır və yazdıqları şeirləri və bəzi bir çox əsərləri alman dilinə tərcümə etmişdir. Yusuf müəllimin Xocalı hadisəsi zamanı özü qeyd eləmədi. Bunu mən özümə borç bildim ki, qeyd edelim. Biz birlikdə işləyirik deyə artıq onun tarixçəsi haqqında məlumatımız var. Onun ailəsi demək olar ki, Xocalı hadisəsində hamısı məhv edilib ermənilər tərəfindən.
bütün qohum əqrəbası, valideynləri Xocalı hadisəsində hamısı rəhmətə getdi. Onlar da ermənilər tərəfindən qətlə yetirildilər. Keçək, mən sizin verdiyiniz suala deportasiyayla bağlı. Bəli, 20-ci əsrdən bu yana ermənilər tərəfindən azərbaycanlılar 4 dəfə deportasiya olunublar. 1905-ci il, 18-ci il, 48-50-53-cü il və sonunda 88-ci ildə. Çox təəssüf ki, 88-ci ildə olan deportasiyaya, qaçqınlıq dövrə bizim də taleyimizə nəsib oldu. Və mən özüm də 88-ci ildə Qərbi Azərbaycanın Göçə mahalından deportasiya olunmuşam. O zaman Yusif müəllim bayaq qeyd elədi çıxışında, Elcə xanım da toxundu ora. Bizim Qərbi Azərbaycandan çıxmamamız üçün biz də uzun müddət mücadilə elədik. Onlar Qarabağa muxtariyyat verilsin deyən zaman bizim cəmaatda, yəni Qərbi Azərbaycanda yaşayanlar da Göyçə mahalına muxtariyyat istədilər. Bəlkə bəzilərinin məlumatı var bunun haqqında, bilmirəm. Biz o zaman toplaşdıq, Qərbi Azərbaycanda yaşayan Göyçə mahalı ətrafında yaşayanlar toplaşdılar və biz də miting elədik. Yəni qorxmadan mitingə qatıldıq. Mən yadımdadır ki, o zaman mən hələ uşaq da deyil idim, mən onun sınıfı bitirirdim. Və hamımız qoşulduq mitinglərə ki, biz də Göyçə mahalına muxtariyyat istəyirik. Yəni, həmin zamanlarda Elcə xanım qeyd elərdi, bizim məktəblərdən də, bütün insanlardan ov tüfənglərinə qədər hamısını yığmışlar. Onlar gördülər ki, insanlarımız öz fikirlərindən dönmək istəmir, yəni özləri mübarizə aparıb dayanmaq istəyir. O baxımdan onların silahlarını yığdılar əllərindən. Və sonda məcbur olaraq rayonun katibi, o vaxt rayon katibi deyirdilər. O bizim cəmaatı qorudu əslində Göyçə mahalında, bizim rayonda olan cəmaatı biraz qorudu. Sonda onun oğlunu ermənilər öldürdü. Həmin raykom katibini, yəni ki, rayonun katibinin oğlunu ermənilər öldürdü, öz erməninin oğlunu ki, siz azərbaycanlıları qoruyursunuz. Və ondan sonra bizim cəmaatı məcburiyyət qarşısında qaldı, çıxdı. Və bir şey xatırlatmaq istəyirəm ki, bizdə dağlıq rayon olduğu üçün həmin bizim Göyçə mahalının cəmaatı gəlmişdilər o zaman Şuşada bir bölgə ilə danışdılar ki, bizim kəndin cəmaatı orad köçsün, ermənilər də gəlsin Göyçə mahalına ki, yəni dağlıq rayon olduğu üçün Aran rayonuna düşməsinlər. Bu da razılıq əldə olundu və bizim cəmaatın əksəriyyəti gəldi, Şuşaya gəldi, Ağdama gəldilər. Amma nə yazıqlar ki, o zaman Vəzirovun vaxtında onlar ki, gecə ilə, vertolyotla bütün cəmaatı, orada yığılan cəmaatı təzdən bir də didərgin elədilər, oradan çıxardılar. Çıxandan bir neçə gün sonra da bizim torpaqlarımız artıq bu vəziyyətə düşdü, yəni ermənilər tərəfindən keç verildi. Xocalı hadisəsini xırdalamağa ehtiyac yoxdur. Yusif müəllimin özü burada canlı şahiddir. Həqiqətən də Xocalı hadisəsi, bugün bizim yaşadığımız indi Ukrayna cəmaatı dövləti yaşayır, eynən həmin hadisələr də təkrarlanır. Və mən bir tərəfdən Ukrayna hadisəsinə doğrudan da üzülürəm, hər kəs üzülür. Amma bir tərəfdən də düşünürsən ki, bütün dünya qoy gözünü açsın, qulaqlarını açıb eşitsin, görsün ki, bu tək ermənin məsələsi deyil idi. Elə Azərbaycanı da, Xocalını da törədən Rusdur. Əslində bunu hamı hər kəs bilir, amma görməməzlikdən gəlirdilər. Mən elə gəlir ki, indi bir daha hər kəsə o kim ki başa düşmürdü, gözünü yummağı istəyirdi. Artıq Ukraynadan sonra hər kəsə bəlli olacaq ki, bu Rusun insanlara qarşı törətdiyi bu vəhşiliklər Rus tərəfindən olur. Mən bu Erməni Qarabağ müharibəsindən bağlı bir şey də demək istəyirəm. Birinci Qarabağ müharibəsi zamanı Rafail müəllim. Mənim bayaq siz dediniz ki, bəzi ailələr var ki, nə ölüsünü bilir, nə dirisini. Mənim doğma bibim oğlu da birinci Qarabağ döyüşlərində məndən bir yaş kiçikdi. Müharibəyə getdi, qayıtmadı. Bir neçə ildən sonra xəbər gəldi, Qırmızı Aypara cəmiyyətindən, Moskvadan gələnlər var idi. Məktub gətirdilər ki, bəs bibimin oğlu bəxtiyardır, sağdır, filan yerdədir, məktub yazıldı ki, mən sağam. Amma biz çox axtarışa verdik, neynədik, yəni heç bir nəticə olmadı. Dediyim kimi, həmin insanlar, bir var ki, biləsən ki, doğrudan da rəhmətə getdi, öldü, təsəllim var. Amma ölməmək, onun heç bir nəticə, xəbəri olmayan yerdə insana daha çox ağırlıq gəlir. Bilmirsən ki, ölüdür, ona yas tutasan, diridir, dirisi üçün nəsə mücadilə eləyəsən. Bunlar çox dəhşətli bir hadisələrdir. Mən Rəfail müəllim çox danışmaq istəmirəm. Xocalı hadisəsindən bağlı bugün də tədbirimiz var idi. Hər gün tədbirlər keçirilir bu
fevral ayı başlayandan. Mən bir şey Elcə xanımdan çox fikirlə razılaşıram ki, biz həqiqətən də gözləyirik, bütün ili dayanırıq. Fevral ayı gələndə işdə, müəssisələrdə, idarələrdə, icralarda, bələdiyyələrdə artıq bir elə bil ki, bizə bir tapşırıq, bir şablon formasında bir vəzifədir kimi deyilir ki, fevral ayı gələndə Xocalı hadisələrlə bağlı tədbirlər olmalıdır. Bizim o vaxt yadımıza düşür çoxlarımızın. Çox təəssüf ki, biz bunu unutmamalıyıq. Yəni, hər zaman biz bunun haqqında yazmalıyıq. Hər zaman bu, hər gün bizim ağlımızda olmalıdır ki, bu unutqanlığa çevrilməsin. Bu qədər. Çox vaxtınızı almaq istəmirəm. Hər birinizə təşəkkür edirəm. Buyurun, Elcə xanım. Çox sağ olun, dəyərli Həqiqət xanım. Verdiyiniz bilgilərə görə. Siz tamamilə düzdürsünüz. Yox, alo. Mən danışacağım Xocalı haqqında sonra. Yox, bir dənə xahiş eləyirəm, bir dənə çox maraqlı məsələyə toxundunuz. Mən indi bugün görürəm ki, Xocalıya yad saxlamaq əvəzinə bir çox insanlar tək başına bugün mitinglər keçirib, bir adamdan ibarət olan. Mən deyirəm, gələcəkdə biz bu dünyadan gedənlərə yad saxlamaq əlbəttə bizim adətimizdir, ənənəmizdir. Ancaq taleyi məlum olmayan insanlar haqqında biz yad saxlamalı deyilik və bunların adlarını, familiyasını öyrənib və beynəlxalq təşkilatların qarşısında mitinglər keçirilməlidir və bundan hər şeydən əvvəl onu da demək lazımdır. Ən azı acılıq elan edilmək lazımdır. Heç olmasa bir günlük acılıq elan olunmalıdır ki, bu insanlar bizim taleyimizdən, yadımızdan silinməsin, getməsin. Çox sağ olun. Bir zamanlar bunlar haqqında Rəfail müəllim, siz dediyiniz kimi hər yerə müraciət olundu, mitinglər də keçirildi. Amma artıq yəqin ki, o sağ qalmış olsa da indi yəqin ki, onların aqibəti bilinməz nə vəziyyətdədir. Yox, fərqi haqqında yoxdur. Bədgüman olmaq mümkündür. Amma yenə də biz hər zaman düşünürük ki, yəqin hardansa başqa bir ölkədə, hardansa yəqin bir yerdən çıxacaq. Necə ki, o zamanlar ki, əsirlikdə düşənlər bizim hardasa başqa ölkələrdən xəbərləri çıxırdı. Yenə də o ümidlər bizdə yaşayır. Bizim Qərbi Azərbaycan icmasında Əziz Ələkbərlinin rəhbərliyi altında biz bir kitab hazırlamışıq. Qərbi Azərbaycan şəhidlərinə bağlı. Orada Qərbi Azərbaycandan olan itkin düşən insanlar və şəhidlərin haqqında, hamısının haqqında məlumat var. İtkin düşənlər haqqında da yazılıq və o müraciət olmaqdır ki, yəni ola bilsin ki, harada, hansı ölkədə kimsə varsa, ola bilsin adları ya başqadır. Ya ola bilər, doğrudan vəziyyətləri yaxşıdır, özləri üzrə çıxa bilmir. Bunlar haqqında orada məlumatlar verilibdir. Bu qədər. Sonuncu deyir söz var, deyirlər sonuncu şəhid dəfn olunana qədər, sonuncu insan haqqında məlumat alınana qədər müharibəni qurtarmış hesab etmək olmaz. Bunun özü də bir həqiqətdir. Tamamilə biz bunu yaddan, bu bizim qan yaddaşımızdır. İlham bəy də gəldi. Bilirəm, İlham bəy də görürəm. Əslində, İlham bəy. Evet. Mənim düşüncəmə görə biz bəzən deyirik ki, biz qalib gəlmişik. Amma şəxsən mənim fikrimi soruşularsa, mən düşünürəm ki, biz hələ qalib deyilik. Bizim hələ mücadiləmiz qarşısındadır, doğrudan da. Çünki Xocalı hadisəsində olan o insanların biz hələ onların qanını almamışıq. Əgər Xocalıya geri dönəriksə, o zaman biz Xocalını intiqamlanmış olarıq. Bu qədər, sağ olun. Çox sağ olun. Elcə xanımın sualı var deyəsən. Yox, Həqiqət xanım, Elcə xanım da verəm, qoy bir sözü deyim. Burada mən bir balaca fikirlərimiz haçalanır. Mən həqiqətən bizim qələbəmizi qələbə hesab edirəm. Tarix qovuşmuş 44 günlük qələbə artıq bizim üçün var. Bunu mütləq etiraf etmək lazımdır. O ki, deyirsiniz ki, mübarizə davam eləyir. Burada mən sizinlə tamamilə razıyam. Çox sağ olun, var olun. Heç bu qələbəni əgər bir sual altına alsaq, bizim həyatımızı, şəxsən mənim həyatımın mənası tamamilə itir. Biz həm də dünyasını, bu qələbəni görməmiş, dünyasını dəyişən insanların da əvəzini yaşayırıq. İnsanlar var, bunları görə bilmədilər, onlar həqiqətən patriot idilər. Hərəsi bir xəstəlikdən, bir dərddən, infarktdan, insultdan dünyalarını dəyişdilər. Ona görə də mən bu cür düşünürəm ki, 44 illik qələbənin nəticəsi heç vaxtı müzakirə olunmur və bizim nəyən ki, həyatımızda həm də taleyimizdə elə bir çıraiş eləyib ki, bunu heç nəyə biz əvəz eləyə bilmərik. Bəlkə də 44 günlük müharibə olmasaydı, burada bu tərkibdə biz heç yığıla da bilməzdik, mən açıq deyim. Onlar da qeyd eləyərdik başqa.
Ha, ona göre tabii de ki sağ 40 olun. günlük müharibə bizim qələbəmizdi. Ona sevinirik. Ama Xocalı ilə bağlı bizim hələ qəlbimiz yaralıdır. Onu demək istədim. O yaralı əlbəttə yaralıdır. Mən əvvəlcədən dedim ki, bəli. Ha, biz ona göre 44 yıl bize esas verir. Bu bizim dayak noktamızdı. Ona göre bizim tarihimizin bile şanlı sayfaları yine de var. Onları aktarıp tapma ve özümüzle beraber yol yoldaşı kimi bizle beraber gitmeli. Sağ olun, var olun. Elco Hanım, sualı İlhan Bey biraz geç geldi. Elə bilmesin ki biz onu geç geldiğine göre akırınca söz verdik. Ancak İlhan Bey'le yakından bizim görüşümüz olmuştu. Biz danışıklar aparmıştık. Böyle hamının da hoşuna gelip. Hamısı deyir bile güzel insanı hardan tapır. Deyirəm, biz heç kimi tapırıq. İnsanlar özleri var ve sadece olarak biraz göz açıq olmaq lazım. Buyurun. Bugün İlhan Bəlimin tədbiri olubdu. Ona göre de o sona kalsa mənim ile gelir ki daha yaxşı olan sözlerdir. Biz danıştık. Biz danıştık. Məsələni de açıq koyduk. Eğer müəyyən bir probleme göre İlhan Bəlim daxil olmasa da biz ondan inciyesi değildik ve razılığımız var idi. Elca Hanım nəsə demək istəyirdiniz nəsə? Özür istəyirəm İlhan Bey'den özür istəyirəm. Onun gördüğü iş gerçekten de çok ağır işlerdi. Çok işler görüb Azərbaycan yolunda var olsun. Mən birinci ne diyecektim? Deməli son dövür Azərbaycan mətbuatında yazılır ki 366. atıcı alay Xocalıya girdi. Niye yazmırlar ki bu Rusun idi? Evet. Və oradan Xocalıda bu hadisəni törədəndən sonra Xankəndinə girdi. Bu bilərəkdən yazmırlar. Güya Rusu üstümüzə qaldırmaq istəmirlər. Bula, hər şey Rus edib də bizə qarşı. Erməni, bayaq dedim, biz bütün dünyayla döyüşdük. Birinci Rus idi da orada döyüşdük. Silahı da verən Rus idi. Özü də namərddir. Bəli. Bəli, hətta 92-ci ildə Rus ordusu Azərbaycandan çıxarılanda Səlyan kazarmasındakı şərtə görə silahları bizə qoyacaqdılar. Onların hamısını qıra batırmışdılar. Yararsız hala salıb çıxdılar Azərbaycandan. Bu faktları biz yazmırıq, biz bu faktları dilə gətirmirik. Və bizim eybimizdir ki, bizim aydınlar bilə-bilə bunu yazmır, bilə-bilə bunu dilə gətirmirlər. Ona görə deyirəm ki, hər döyüşçünün yanında bir dənə gənc jurnalist oturub onun xatirələrini yazmalıdır. Buna biz borcluyuq, bunu biz iləməliyik. Bəli, bu əninə yaranmalıdır. İkinci bir tərəfdə, Həqiqət xanım, mən bir şey deyim, bu Tigranizm Xocalıda kitabını yazanda, mənə dedilər ki, sən Qərbi Azərbaycan, Xocalıdansan birinci soru, dedim ki, yox. Qərbi Azərbaycanlısan yox, Qarabağlısan yox. Və bu kitabı necə yazdın? Bizim şuurumuza hələ də çatmış ki, vətən, yurt iki cür qorunur. Bir silahla qoruyan əsgərdir, ordudur. Bir də təfəkkürlə, aydınlar qorumalıdır, qələmlə. Bu aydının işidir. Yəni, vətənin harasında olsan, fərq eləməz. Dairəvi bütün torpağına aydınlıq baxımından cavab deysən. Digər bir tərəfdən. Bəli, digər bir tərəfdən. Batı Azərbaycanlılar, mənim belə bir ilaq tuturdular, indi isimlərini deməyəcəm. Hətta onlar da qələm sahibidirlər. Biz filan şeyləri bilirdik, özümüz yazmırıq, çünki biz ora qayıdacaq, onda ermənilər bizi incitməsin. Ən yaxşı müdafiə hücumdur. Bax, bunu yadımızdan çıxartmamalıyıq. Bu bizim zəif nöqtəmizdir. Kime görəsə dinləyə, kime görəsə güzəşdə gedə bu olmaz. Digər bir tərəfdə mən rast gəlməmişəm, amma sizdən sual etmək istəyirəm. Batı Azərbaycan soyqırımları, belə bir kitab var mı? Elcə xanım, sual yəqin ki, mənə buyurdunuz. Amma bəli. Çox təəssüf ki, sırf olaraq Batı Azərbaycan haqqında kitab yoxdur, yazılmıyor. Çünki mən bu kitabı yazanda Batı Azərbaycanla yaxşıdır nəsli. Tigranizm kitabının arxasında mən baxmışam. Kitabın arxa hissəsində Qərbi Azərbaycanla bağlı bəli yazılar var. Bəli. Amma sırf Qərbi Azərbaycanla bağlı, Batı Azərbaycanla bağlı sırf kitab yoxdur. Çünki heç kəsinci məsələ, Həqiqət xanım. Ona görə ki, 3 təşkilatımız var da, orada 3 təşkilatı. Bu təşkilat olsa bəlkə də olar. Müəllim, Andranik Batı Azərbaycana girəndə, Naxçıvanı bilirik, çox yazıblar, Naxçıvanlar sağ olsun, o baxımdan yaxşı işləyiblər o soyqırımları. Batı Azərbaycana girəndə, inanın ki, Haqqıqlıda, Danarğanda, Danarğan bir yerdir, birinci Xocalı olayları orada olur. Bəli. Qız gəlinin başına nə oyunlar açıblar. 150 nəfər yığıblar bir qoyun ağlına.
el qumbarasını açıb atıblar ora. Betonların içerisine salıb bağlayıb arazlarına. Bəli, çox zülümlər. İndi bu kitabı müəyyən qədər anlatmışam. Yeri gəldikcə onları anlatmışam. Deməli, Sovet dövründə heç olmasa bir daş qoymaq istəyirlər ki, orada öldürülən insanların adını yazsınlar. Ermənilər ona izin verməyiblər. Həmin adamları aradan götürüblər. Çox və sonra həmin o danarğanı gətirib buldozerə veriblər ki, cəmaatın yaddaşından silinsin. Bax, biz bunu deməyə borcluyuq. Biz deməsək, bundan sonraki nəsildə bunu yaşayacaq. Yəni, ona görə deyirəm ki, bunlar yazılmalıdır. Bunlar sənət əsərinə çevrilməlidir. Bəli. Hə, çox sağ olun. Nə qədər buyurun, ki, buyurun. Bu hadisələrin şahidləri sağdır. Bunu yazmaq gec deyil, ancaq biraz da gecikir. Nəyi demək istəyirəm? Biz bilsək ki, Azərbaycanların 4-cü deportasiyası 20-ci əsrdə Quqarq hadisələrindən başlayıb, Qarabağdan yox. Bütün dünya bu cür qəbul edir ki, hər şey Qarabağdan başlayıb. Bundan başqa Quqarq rayonunda olan hadisələr olub, 30-a yaxın insanı burada məhv ediblər. Bundan sonra bunu hətta Rus siyasətçisi Proxanov da deyir açıqda, açıq mətbuatda da var. Biz belə şeyləri yazmırıq. Bir də siz deyən kimi o hadisələr varsa onu yazmaq lazımdır. Bizim bir yandan da xoşbəxtliyimiz odur ki, bu münasibətləri əsrin əvvəllərində kim Məmməd Səid Ordubadəni oxuyubsa qanlı sənələrdə o qədər evet. gözəl yazıb ki, qanlı. O qədər ləyaqətli yazıb ki, biz nəyin köz tariximizi orada görə bilirik. Həm də biz öz ləyaqətimizi qoruyub saxlayır. Ona da Allah rəhmət eləsin. Məmməd Səid Ordubadə çox gözəl yazıb orada qanlı sənələri. Üzr istəyirəm. Buyurun, üzr istəyirəm. Uzadıram, dönə-dönə üzr istəyirəm. Mən sonraki Nal Şəkilli Mühasirə kitabımda bu haqda yazdım. Məmməd Səid Ordubadi Andraniklə görüşüb Naxçıvanda. Ona gözəl suallar verib. Amma sonra həmin məqaləni, müsahibəni qəzetdə çap eləməyə izin verməyiblər. Amma Ordubadi onun sonraki kitablarına salıb. Hamdan arzu edirəm ki, hamı arzu edirəm ki, o müsahibəni oxusunlar. İnternetdə var. Lazım olsa mən də tapıb göndərə bilərəm. Çox danışmaq istəyirəm. Çox sağ olun, çox sağ olun. İlham bəy, xoş gəlibsiniz. Biz bu gün bir neçə dəfə danışmışıq. Sizə can sağlığı arzulayıram. Elə bilmə ki, gec gəlibsiniz deyin, sizə axırıncı söz verdim. Burada növbə iləndi. Mən əslində belə götürəndə hər şeyi gözlədim. Bu qayda qanunları xanımlara, bəylərə növbə ilə söz verdik. İlham bəy, buyurun qardaş. İstəyirəm sizin haqqınızda artıq hamı bilir. Sizi, bizim o əvvəlki verilişimiz də çox gözəl əksada doğurub insanların arasında. Siz Hollandiyada Xocalıya heykəl qoyan bir insansınız və ona görə də sizin bugün danışmağa daha çox haqqınız var. Burada ümumiyyətlə haqqı olan insanlardır. Ona görə bu cür seçmişik. Burada Xocalıya bu və digər şəkildə aidiyyətli olan insanlar var. Yenə də sizi təqdim edirəm. Türk-Azərbaycan Kültür Dərnəyinin başqanıdır. Həm bundan da əlavə Hollandiyada olan bütün Türk dərnəklərinin ümumi rəhbəridir. Düzmü deyirəm İlham bəy? Yaşadığım Haqa şəhərində Türk Platform başqanı. Platform. Biraz da söylə, siz başlamamışdan bir də sual verim. Türk burada neçə Türk dərnəkləri var? Bunlar kimlərdən ibarətdir? Yoldaşlar da mənə sual verir. Burada 25 tane teşkilat var. Bunların her birisi çok büyük teşkilatlar. Misal bir spor kulübümüz var. O kulüpte nereden baksan 30 tane futbol komandası var. Yani 30 tane 11 de böyle. Yani çok güçlü teşkilatlar var. Misal Diyanet Vakfı'nın camileri var. Bizim burada ülkə ocaqları təşkilatları var. Yəni hər birisinin aşağı yuxarı 70-80 bin kişinin yaşamış olduğu bir şəhərin təşkilatları hepsi bizim Türk platforma bağlıdır. Təşəkkür edirəm. Mən nəyə görə bu sualı verdim? Sizin gördüyünüz işin miqyası haqqında, bu maştabı haqqında bizim dinləyicilərin də təsəvvürü olsun. Ona görə verdim. Buyurun, söz sizdədir, əziz dostum. Çox təşəkkür edirəm. Gerçəkdən bizdə bir söz var da, işin lətifə tərəfi. Solistlər sonradan çıxar. Hani sizi İlham bəy sona saxlayıram deməndə böyle bir lətifə gəldi aklıma. Değerli dostlar, elbette ki bugün Xocalı soykırımının
30. yıl. Ve biz bir tek her 26 Şubat geldiğinde biz böyle programlar yapmırız. Bizim teşkilatın bir prensibimiz var. Biz o yıl boyu Hollanda parlamentosuyla, buranın yerli teşkilatlarıyla, belediyesiyle her bulduğumuz imkanı iyi değerlendirdik. Hollanda parlamentosundan birkaç milletvekiliyle biz onların meclise gittik, onlar bizim teşkilata gitti. Yani bunlar bir yıl içerisinde diyebilirim ki 12 ayında da biz Hocalı soykırımını, yitirilen topraklarımızın hakkında gereken yerlere müracaat ederiz, gereken insanlarla görüşürüz. Yalnız bizim teşkilat bir tek Şubat ayından, yani fevral ayına ortaya çıkan bir teşkilat değil. Bugün yapmış olduğumuz programda da çok anlamlı bir program oldu. Hollanda parlamentosundan 3 tane büyük partinin yetkilileri vardı. Ve hatta şu an koalisyonda olan Hristiyan Partisi'nin ve D66 Partisi'nin, bunların ikisi de koalisyonu kuran partiler. Yani bizim bu Hocalı'yı elbette ki biz oturup Hocalı'yı demin konuşmacıların hepsi de aynı konuya değindi. Yani biz böyle dizimize başımıza vurana kadar o Hocalı'da yaşanan olayları iyice anlatmak mecburiyetindeyiz. Misal ben bugün oradaki konuşmamda da o gelen yetkililerin, hatta belediye başkan yardımcısı da vardı. Yaşamış olduğum şehrin nereden baksan 450 bin nüfusu var. Yani o belediyenin belediye başkan yardımcısı da vardı. Orada onun yüzüne bakarak bunu dedim ona. Dedim ki biz eğer 30 yıl bundan önce Hocalı'da yapılanı o Hocalıların dinine, diline, kültürüne göre değerlendirmeseydik, biz o insanları o şekil, bunlar Müslümandır, Türktür, Azerbaycanlıdır demeseydik, bak bugün Ukrayna meselesi ortaya çıkmayacaktı. Yani bunlar birbirini tetikliyor. Sizler dünyanın neresinde yaşanan bir katliamı, bir soykırımı görmemezlikten gelirseniz de, yani o yörenin, o coğrafyanın insanlarına göre değerlendirirseniz, bak böyle gelir o düşünceler gelir sizin de kapınıza dayanır. Bugün Ukrayna'da yaşanan bu vahşeti biz de kabul etmiyoruz. Niye? Çünkü Ukrayna'da yaşanan olayların aynısı 1990'da Azerbaycan'ın Bakü'de, biz o eller bak o 1990'da da önümüze çıktı. Aynı durum, aynı vahşet, aynı insanların üzerinden tankla geçme geldi 1990 ve artı 1992'de de biz bu insanları gördük. Cellat aynı cellat ama cellatın karşısına geçecek bir güç yok. Siz Hocalı soykırımını o zaman tanısaydınız, o zaman bunu değerlendirseydiniz, şimdi bugün televizyonlarda bakıp Ukrayna'ya belki de gözyaşı dökmezdi. Kadın programın sonunda inanın ki geldi yanıma, böyle İlhan dedi, gerçekten, ve hatta biz orada yarım saatlik bir video izlettik. Orada anca öleni, parçalananı hiçbir şey göstermedi. Birkaç tane çocukların resimlerinden, birkaç tane de canlı şahitlerden orada biz neyi gösterdik o insanlara? Bir Rus konuştu, İsrailli konuştu, Amerikalı konuştu, İngiliz konuştu. Hocalı'da yaşanan olayları bizzat onların kendi ağzından anlattılar. Ve bunu da dinleyen oradaki gelen misafirlerimiz o programın sonunda gerçekten biz bu olaylara belki de biraz böyle diyelim uzak kalmışız. Misal ikinci örnek, ben Hollanda'nın İşçi Partisi'nin yine bundan önceki programda bizim Turan Gençlik var. Onlarla Facebook'ta bunlar tartışıyorlar.
O işte 1915'i dile getiriyor. Bizim gençler 1992'yi, neyse gençler bana dedi ya başkan böyle bir milletvekili var. Bize yer, böyle yer ve hakaretler ediyor. Dedim sakın siz ona karşılık vermeyin. Onu derneğimize davet edin. Bize işte bu lazımdır. Çünkü onun hanımı da İravan kızıymış. Onu da sonradan duyduk ama ayrılmışlar Allah'tan. Neyse bunu biz derneğe getirdik ve biz bundan uzun uzun konuştuk. Biz buna böyle hani işte bizi öldürdüler, dağıttılar, parçaladılar. Yok. Hocalı'ya biz şimdi niye gidemiyoruz? Konumuz bu oldu. Adam meraklandı. Niye gidemiyorsunuz? İşte işgal edilmiş. Topraklarımız işgal edilmiş. Bu kadar insan sürülmüş. Yani eğer sen ona vahşetle yanaşırsan işte öldürdüler, dağıttılar, parçaladılar. Bu adam senden bir defalık gider. Bakın bu adam ne yaptı? Bu adam geldi bizim anıtta bu kelimeyi kullandı. Biz dedi aslında Avrupalılar çok şeyi bildiğimizi düşünüyormuşuz. Bakın dedi bugün Hocalı'da bu yaşanan bu olaylar gerçekten bir vahşet. Ya bu gitti buranın gazetesi var yani Hollanda'nın ve orada bir demeç verdi. O hala benim masamın üzerinde oturur o yazı. Yani neyi toparlamak gerekirse bugün bizim programımız gerçekten şehitlerimize böyle layık Türkiye, Azerbaycan'ımıza, Türkiye'mize böyle yaşamış olduğumuz ülkeye böyle taşkınlık yapmadan herkes medeni bir şekilde Azerbaycan'ın büyükelçimiz vardı. Türk Büyükelçisi'nin hanımefendi vardı, müsteşar. Bunun Azerbaycan'dan gelen misafirlerimiz vardı. Hollandalı, Özbek, Türkmen, Kazak. Bu insanlar çok, herkes kendi sözünü söylediler. Yani bu Hocalı bizim için bir tek 26 Şubat'ta değil, aslında 12 ay bizim meselemiz olmalıdır. Ta ki Hocalı'yı tanıtana kadar. Ve hatta orada o Hollandalı gelen belediyeden olsun, meclisten olsun, o dostlarımızla da bunu konuştuk, onlara da gereken bilgileri de verdik. Ya dedik yani sizler bundan sonra bölgemizde yaşanacak soykırımların önüne geçmek istiyorsanız da, bölgemizde yaşanacak bu insan felaketlerinin önüne geçmek istiyorsanız da, inanın ki bunların anahtarı Hocalı'dadır. Hocalı'yı iyi araştırıp, irdeleyip, orada yaşanan olayların sebebini bulursanız da inanın o problemler çözülecektir. Yani kadın söz verdi. Bir daha İlhan zamanınız olduğunda bir arayın, randevu yapın, gelin konuşalım. Yani bunun üzerinde durmak lazım. Gerçekten demin bir konuşmacımız da dedi artık insanlarımız ağlaya ağlaya bir hal oldu. Ama bundan sonra ki yıllarca zaten müdafadaydık. Gerek karşı taraf bize taarruz eder ki biz de karşılığını verelim. Ama bence taarruz zamanı geldi ve biz de ona göre ister Avrupa'da, ister Türkiye'de, ister dünyanın neresinde olursa olsun bu insanlara ama medeni bir dilce böyle gerçekten olayları bilerek, tespitleri iyi sağlayarak bunların dilinden bunların cevabını vermek lazımdır diye düşünüyorum. Tüm katılımcılara teşekkür ediyorum. Ayrıca da bugün gerçekten bizim dedik ya Hocalı bizim kanayan yaramız. Hocalı'da da hayatını kaybeden şehitlerimize de Allah rahmet eylesin diyorum. Bir tek Hocalı değil tabii ki birinci, ikinci Karabağ Savaşı'nda ve hatta Türk dünyasının her bir köşesinde vatanı, milleti için mücadele edip şehit olan tüm şehitlerimize de rahmet diliyorum. Sizlere de hayırlı akşamlar diliyorum. Teşekkür ederim. İlhan Bey, çok teşekkür ederim. Çok böyle her taraflı bu yanıklı çıkışınıza göre. Ben indi birinci dövrenin sonuncu sualını siz verdim. İndi ikinci dövrenin de birinci sualını ile sizden başlayacağım İlhan Bey. Bu ikinci suallar ondan olacak ki bizim görebileceğimiz, gördüğümüz işler ve görebileceğimiz işler barədə çok kısa olsun. Çünkü biz
Həm tamaşaçıları yormayaq, həm də sizi yormayaq. Bizim bəlkə də bu veriliş bütün rekordları keçdi, açığı deyək. Burada heç bir qorxulu bir şey yoxdur. Çünki bizim artıq tamaşaçı o auditoriyamız formalaşıb və onların hər biri uzun müddət qulaq asmağa, danışmağa, fikir söyləməyə qadir olan insanlardır. İran bəy, siz Xocalıda Xocalı abidəsini qoymuşsunuz Hollandiya kimi bir ölkədə, açıq deyək də Azərbaycana o qədər də bir mənalı yanaşmayan bir ölkədə. Siz hansı maniyələrlə qarşılaşdınız və bunun qarşısını necə aldınız? Xahiş edirəm, bunu qısaca da olsa izah edəsiniz. Təşəkkür edərəm Rəfəl bəy. Tabii ki, yani bizim təşkilatın quruluş tarihi 1990, yani 20 yanvarla ortaya çıkan bir təşkilat. Ta 2007 yılına kadar, yani 1992'de Xocalı olayları olduktan sonra, o zaman tabii bizim daha ev təşkilatlarında çalışırdık. Yani imkanlarımız öyle fazla da güçlü değildi. 2007 yılına kadar Hollanda'da değişen yeni siyasetçiler, teşkilat siyasilerin görüşleri falan, biz hep bu Xocalıyı anlatırdık ve bu insanlarla, ve hatta bir defasında da misal öyle kendi yüzüme söylendi Haga mahkemesinde, dediler ki ya sizin dedi bu Azerbaycan devleti niye bu Xocalı konusunu gelip bizim mahkemeye sunmur? Yani bunu da duymuştuk zamanında. Elbette ki biz boş durmadık. Yani 2007 yılına kadar buradaki siyasi partilerle, belediyeyle falan derken 2007 yılında hatta 2006'da biz bunlara Xocalı bizim anıtının oraya dikilme sözünü aldık. Ama tabii ki o zaman şartlar çok kötüydü. Hatta bizim bayağı sıkıntılar olmuştu. Ben onu geçen sizin programda da demiştim. Yani evdeki kendi çocuklarımdan bile bir yıl o anıtı gizletmiştim. Olur ki bunlar gider arkadaşına der, arkadaşı arkadaşına neyse önümüze sorunlar çıkar. Yani biz bunu teşkilatta bile benden başka bir kişi biliyordu. Biz bu anıtın açılışını yapacağımız zaman Ermeniler gece saat 10'da haberdar oldular ki işte Hollanda'nın filan şehrinde filan yerde anıt açılacak. İnanın ki adamlar gece ortalığı karıştırdılar ve ne yaptılar? Bizim anıtın bahçesinde onların salonu vardı. Orada açılışımıza bile engellediler. Ondan sonra teşkilatımızın camlarını kırdılar. Ondan sonra başımıza onca problem açtılar. Ama tabii biz geri kalmadık, geri durmadık. Mücadelemizi devam ettirdik. Her yerde gittiği Xocalıyı anlattık. Bu Xocalı demek değildir ki biz oradaki sorunları buraya taşıdık. Hayır, Xocalıdan sürgün edilmiş Xocalılar var yaşadığımız ülkede. O insanlar dedelerinin, nenelerinin, misal Hakikat Hanım'ın, ben geçen gün babasının resmini paylaştı, gitmiştiler babasını anmağa. Öyle duygulandım, diyor ki babam misal Qərbi Azerbaycan'da kaldı mezarı. Yani ne kadar acıdır. Bir insan babasının, anasının mezarını gidip ziyaret edebilmir. Biz de aynısını bu, yıllarca bu insanlara dedik. Yani bu anıtı bize çok görmeyin. O anıtın başında biz ne politika yapırız ne siyaset. Xocalıya gidemeyenler, Xocalıya da gidip mezarını, dedesinin, nenesinin mezarını ziyaret edemeyenler orada gelip işte bir çiçek koyup bir elini kaldırır, Allah'a bir dua edir ona. Ondan teselli bulur. Neyse, yani bu insanlar tabii önce çok sıkıntılar yaptılar. Ama Allah'a bin şükür o sıkıntı yapan teşkilatlar, partiler, neyse o insanlar bugün gelir o anıtın önünde baş eğir ve oradaki o yaşanan olaydaki o acılarımızı paylaşırlar insanlar. Çok sağ ol, teşekkür ederim. Ben öyle bunu isteyirdim. Bir de deyəsiz auditoriyamız için bir de maraqlı olur. Sağ olun. Növbəti bu konuda sözü istəyirəm Yusif bəyə verəm. Yusif bəy, mən əvvəl də dediyim kimi siz burada yox idiniz. Yusif bəy həm yazardı, Yazıçılar Birliyinin Jurnalistlər Birliyinin üzvüdür. Həm çox gözəl tərcüməçidir. Azərbaycan Alman Azərbaycan dilinə Alman dilinə olan tərcümələrin
tərcüməçilərin yaxşılarından biridir, bəlkə də ən yaxşısıdır. Ona görə onun praktiki işləri də var, dünya miqyasında gördüyü işlər var. Onun səfərlər olub, konferanslarda iştirak edib. İstəyirəm Yusif bəy bir neçə bu məsələlərə də toxunsun. Çox sağ olun. Mən bir şey deyim ki, mən Xocalı haqqında çox adam çox şey bilir, siz də çox bilirsiniz. Onları faktları demədim, bəzi şeyləri 92-dən sonra olan faktları. Ancaq bilirsiniz ki, tək Xocalını yox, ümumiyyətlə Xocalıları, Xocalıların həyatı məhv oldu. Mən 30 ildə, hələ mən 88-dən götürürəm. Bir günüm Xocalısız olmuyor. Xocalısız düşünmədən olur. Adam dəli olmaq dərəcəsinə çatır. Yaxşı ki, sözümü deyə bilmişəm, biraz ürəyimdən tikan çıxıb. Mən əvvəllər, demə 91-də hələ, mən Almaniyaya getmişdim kursa, Sovet dövründə və 15-18 profesör müəllim var idi. Ruslar, Ukraynalılar, Moldovanlar və s. Mən orada Moskvadan gedirdik, orada gecikdim, qatarla gedənmədim və orada qatarı da partladırdılar ermənilər. Mən Almaniyada bir-iki məqalədə deməli çıxış elədim 91-də. Yazıblar burada. Bax, burada mən göstərirəm, burada yazıblar. Mənim şəkilim də var. Deyirlər ki, Yusif Savalan qatarla gələnmədi Moskvaya. Təyyarə ilə gəldi, gecikdi. Ona görə oradan gəldi, başqa Minskdə getdim, çatdım o bir Sovetlərin gedən qatarına. Orada mən yazmışam ki, burada yazıblar ki, hələ də ermənilər qatarları partladırlar, erməni terroristləri. Bax, bu Alman qəzetləri yazıb. Bunu verdim. Sonra 92-də, 91-də məni 92 üçün çağırdılar referent kimi, Hermann Hesse cəmiyyətində çıxış eləyəm. Xocalı hadisəsi olandan sonra, fevralda, onlar dedi, artıq Yusif Savalan gələ bilməyəcək yəqin ki. Amma mən Xocalı hadisələrindən 20 gün Ağdamda qaldım. Sonra gəldim, itkinlərimizi axtarırdıq. İnsanları gətirirdilər, o boyda gözlərini çıxartmış halda, başını soymuş halda insanları gətirirlər, dəhşət. O ermənilər demək istəyirəm ki, Xocalıları mənəvi cəhətdən məhv eləməsələr də, biz elə insan kimi yaşamırdıq, elə ruh kimi yaşayırdıq. Mən yenə də getdim, Almaniyada gedəndə getməmişdən bir yazı göndərdim. Xocalı hadisəsi haqqında və orada sağ olsunlar, mən artıq tanıyırdılar. Orada Hermann Hesse'nin olduğu şəhər, Kalf şəhərində, Stuttgart'a yaxın, bunu çap elədilər. Həmin bu 92-ci ilin materialıdır. Çap elədilər ki, bəs Yusif Savalan qoca atasını ölüb, qohumları ölüb və s. onu veriblər. Sonra mən çıxışlarımda və orada da mənə başsağlığı verirdilər. Hermann Hesse haqqında mən çıxış elədim. 7 dəqiqə çox qarşıladılar və mənlə görüş oldu. Xəritə vasitəsilə mən izah elədim Xocalının Qarabağın məsələsini və o zaman mən çox ürəkli danışa bilmirdim. Məni yaxşı tanıyandan sonra bəzi almanlar, onlara dedim ki, onlar bilirdilər də, tutaq ki, o vaxtı 36-43-45-ci illərdə faşizm olub İtaliyada, İspaniyada, Almaniyada, amma mən erməni faşistlər deyəndə mənim atam öldürürlərcə baxdılar, niyə bu belə deyir də? Mən də dedim ki, faşist təkcə elə bir iki ölkədə olmayıb ki, erməni faşistləri mənim atam dedim 33 yaşında faşistlərin konslagerində olub, konsentrasiyonslager, ölüm düşərgəsində olub. Faşistlər onu öldürməyib. 50 il sonra Xocalıda 83 yaş olanda atamı erməni faşistləri öldürüb. Mənim atamdan da yaşlılar öldürüblər, körpə uşaqları öldürüblər. Bu faşizm deyil, onlar sustular. Başlarıyla təsdiq elədilər. Bu məsələni mən Berlində də demişəm, Avstriyanın paytaxtı Viyana'da demişəm, radioda demişəm, TGRT-də demişəm, Frankfurt'da. Bu hadisəni mən 3 il bundan qabaq nəhayət Washington'da səfirliyimizə dedim ki, Xocalı balası böyümədi ki, şeirim orada Amerikan bəstəkarı mahnı bəstəliyəndə məni dəvət eləmişdilər. Səfiri sağ olsun, onlar da kömək elədi və mənə dedilər ki, ürəyin nə istəyir, de. Mən də bu məsələni orada dedim, zalda bilim adamları qarşısında, siyasətçilər qarşısında, dövlət adamları qarşısında mən bunu dedim ki, mən tərcüməçi vasitəsilə danışıram, ingiliscə bilmirəm, alman dili müəllimiyəm. Lakin
Ermeni faşistlerinden bir neçə kəlmə deməliyəm. Mən bunu dedim, hazırladım onları və dedim və razılaşdılar. Və sonradan, toplantıdan sonra mənə iki kadın yaxınlaşdı. Biri dedi, mən Almanya'da səfirlikdə iş çalışmışam. Biri de dedi ki, ərim səfir idi, həyat yoldaşım. Eşim, mən orada, sən Almanya'da yaxşı danışsan, gözəl deyirsən, dedim, ermeni faşistleri çox danışdım bəzi şeyleri. Ayrıca toplantıdan sonra da mənimle söhbət elədilər. Mən əvvəlcə, demək, bütün hər yerdə həyatım boyu 30 il ərzində, 34 il ərzində bu işdən danışmışam. Xocalıların başını oyun açıblar, Xocalıların köpələrini qırıblar, Xocalıların 8 ailə, hətta Mesleti türkləri də gəlmişdi Xocalıda yaşayırdı. 8 ailəni tam məhv ediblər. Bu çox faşizmdir bu. 366-cı alay isə Sovet dövründən qalıb Rus alayıydı. Orada 30% erməni çalışırdı. Onlar Rus satqınları, generalları pulla almışdılar, ələ almışdılar. Onlar döyüşənlərin içində Ruslar da vardı. Rus dilində danışırdılar hamısı. Rus dilində danışan ermənilər də var idi, ermənicə danışan ermənilər də vardı. Tanklarla 37 tank dedilər, BMB, BTR, o hamısı döyüş maşınlarıdır. Xocalı yerlə 80 edilər. Xocalıda qeyrətli kişilər, qadınlar var idi. Onlar özün partladıb ölənlər də oldu. Hətta girov götürülənlərin içində bir qadın var idi. Onun 3 uşağını da götürmüşdülər, vermədilər. O da dedi ki, mənim bacım kızın çocuğu da oradaydı. Yani çocuk deyəndə 17 yaşı var idi, 18. Birinci kurstan getdi Xocalıya, Xocalını qorumağa. Ama da silah zat yox idi onda. O da girovdaydı. O kadın dedi ki, mənim balalarımı vermirsən. Bak, bu kadının bir çocuğu var. Eşi de yok, əri de yoxdur. Bunu da bırakın heç olmasa. Elə kadın, görünə qeyrətli kadındır. Deyir, heç olmasa. Onu da bırakmadılar. Hamısını qətlə edirdilər. Yani bunun her yerde demesi olmaz. Ben ona göre de bir iki kelime deyim, vaxta az kalıp. Bu ben şehirlerimde de, söhbetlerimde de, çıxışlarımda da, hatta BMT'ni de biabır edirəm. ATƏT'in Minsk grubunun. Yani deyirəm ki, ATƏT kimi qurumlar vallahi bize yağıdır. Onların hamısı da bir bezin qırağıdır. Ben bunu 20 ildir yazıram ve deyirəm, kitapta da yazmışam. Almanya'da çıkan kitapta ise, ben BMT'ni burada biabır eləmişəm. Ne eləmişəm? Almanca kitabda demişəm ki, mənim atam keçən əsrin əvvəlində babam, yəni dədəm, keçən əsrin əvvəlində Ermənistanda öldürüldü, qaçqın düşdülər, Azərbaycan ərazisi işğal olundu, minlərlə qaçqın düşdü, köçkün düşdülər. Atam isə ötən əsrin sonunda ermənilər tərəfindən öldürdü, 83 yaşlı atam. Azərbaycanda biz qaçqın düşdük. Ve burada göstereyim ki, BMT 4 karar çıxartdı. Yalnız bu kararlar kağız üzerinde kaldı. BMT'nin bu kararlarını ermeniler at təsi hesab elədilər. Çünkü o kağız üzerinde kaldı. Dedim, ağıllı adamlar fikirləşib, BMT bir işe yarayacak mı? Bunu bir işe yarayacak mı? Yoxsa bizim gözümüzə külüfürür. Ve ben Azerbaycanlılara dedim, ağlamak yok. Ben yazmıştım. 89'da yazdığım çap olunup 89. yılda bir dəqiqəlik. Dedim ki, verib Azerbaycan'ın çörəyini, yağını, qudurtdular yağını, qarı düşməni. Vətənimin üstüne qışqırtdılar yağını. O arxalı köpək də, arxası da Rusuydu, o köpəyin arxası. O da ayıydı. O arxalı köpək də çıxartdılar ağını. İstədi qamarlasın ana Azərbaycanın, doğma Qarabağını. Qoruyaq ölkəmizin dərəsini, dağını, çayını, bulağını. Canımızla qoruyaq ulu odlar yurdunun hər qarış torpağını. Qoy bilsin qarı düşmən doğma torpağımıza, hər kim pis niyyət ilə basarsa ayağını, kəsərik o andıra qalmış tay qulağını. Necə ki andıra yankın qulağı. Mən bunu 89'da yazdım, fəqət bu çap olundu və qaldı. Utandım, baş aşağı gezirdim. Biz qoruya bilmədik, çünki silahımız yox idi. Çünki Qarbaçov kimi, Yeltsin kimi vicdansız ölkə batçıları var idi. Vəzirov kimi yaltaqları tutub hakimiyyətə gətirmişdilər, Mütəllif kimi yaltaqları hakimiyyətə gətirmişdilər. Onlar da Xocalının ya bir çarə qılmadılar. Və ondan sonra mən bir dənə də axırıncı deyirəm və
TGRT'də mən Frankfurt'da çıxış elədim. Rəhmətli Ozan Arif də Qarabağ, ya Qarabağ ya ölüm şiirin dedi. Mən də çək əlini Qarabağdan dedim. Həmişə belə demişik. Hey pislədin qərbə bizi, düşmən çəkmə hərbə bizi, yoxsa yeyib zərbəmizi, qaçacaqsan sən qabağdan, çək əlini Qarabağdan. İstərsənsə haqlı barış, dünya ilə qaynağa qarış, bil onsuz da bircə qarış, yoxdur sənə bu torpaqdan, çək əlini Qarabağdan. Bu dünya olma əngəl, dinə qayıt, imana gəl. Düşün, daşın, çəkin, sən gəl, ay ulduzlu o bayraqdan, çək əlini Qarabağdan. Bu xəbislik səndə irsi, tutdun dəli dağı, kirsi, tutacaqdır türkün hırsı, qurtulacaq bu tuzaqdan, çək əlini Qarabağdan. Xalqımızın səbri daşdı, bu müqəddəs bir savaşdı, olacaqsan başı daşdı, qalacaqsan gözü yaşdı, könüllü get bu ocaqdan, çək əlini Qarabağdan. Çək əlini Qarabağdan 2006'da. Şükür ki, biz buna nail olduq. Eyni zamanda, mən uzun şeir demirəm, amma bir şeirimdə haram olsun, özümüzə yazmışdım. Artıq indi onu, orada bir axırıncı bənd belə idi. Birləşməyi bacarmasaq, mən iqtidar, müxalifət, fəhlə, kəndli, alim, milyoner hamısına demişəm. 10 milyon Azərbaycanı demişəm. Birləşməyi bacarmasaq, düşmənlərdən bacalmasaq, öc almasaq, Qarabağda qocalmasaq, ölmək bizə haram olsun. Mən onu dedim, şükür ki, biz birləşdik və profesor yaxşı dedi ki, Rafael müəllim, bu qələbəni biz qazandıq, ancaq qəti qələbə mənə lazımdır. Bir qadın var idi Cəbrayıldan, deməli, qaçqın, didərgin düşmüşdü, Sumqayıtda yaşayırdı. Yoldaşım mənə dedi ki, həyat yoldaşım, dedi bu, özü didərgindir, heç kimi yox. Dörd çocuq götürüb saxlayır, Taqət adlı bir qadın. Mən ona bir şeir yazdım, dedim ki, oy, bir beytdi, bircə. Deyirəm ki, Qarabağ kişi qızı deyəndə, erkək qızı deyəndə mən Taqəti deyirəm. Qarabağ düşməndədir, müvəqqəti deyirəm. Çox kişilər olsaydı, çox erkəklər olsaydı, onun kimi qeyrətli, biz qələbə çalardı, tam və qəti deyirəm. Şükür ki, belə qeyrətli kişilərimiz çıxdı meydana. İgid oğullarımız Şuşanı bizə qaytardılar, Qarabağın bütün bölgəsini bizə qaytardılar. Lakin Dağlıq Qarabağda, Dağlıq hissəsində Qarabağın Qalıb Xan kəndi Xocalı, bir iki bilirsiniz haram oradakı. Çox sağ olun, çox sağ olun. Şükür buna layiq olduq. Xocalıya da qayıdacaq. Mən onu da yazmışdım, Xocalı qisasa çağırır bizi. Ta o qisas sözünü heç xaricdə demirəm. Deyirəm ki, biz öz topraqlarımızı azad eləməliyik. Və o ölkələr ki, haqlı, o demokratik qoyublar adını, istər Hollandiya, istər Avstriya, istər Obisovzum, bunlar çox vicdansız dövlətlərdir bunlar. Heç biri haqqın ədalətin, Fransa başda olmaqla haqqın ədalətin tərəfini saxlamadılar. Azərbaycana qarşı. Çox sağ olun. Çox sağ olun Yusuf bəy. Çox siz adını çəkdiniz Əlif Hacıyevin. Onunla bərabər Tofiq Hüseynov kimi bizim oğullarımız olub orada. Evet. Çingiz Mustafayev kimi cəngavərimiz olub. Ona görə də sizə sağ ol deyirəm. Çox sağ olun. Hələ bilmədiniz ki, mənim bacım oğlu var idi. Aeroportu qoruyurdu. 20 qadını kürəyində qarda Qarqar çayından keçirdi, sonra bir gülləyərə saldı. Orada gecə dondu, səhər gətdilər, Ağdamda bizim gözümüzün qabağında öldü. Ağdamda bastırdıq, bura gətirmədik. Ağdamda getdi ermənilər o zaman. Əlif Hacıyev də aeroportda işləyirdi. O aeroportun müdiri idi. Bir şey də deyim ki, bu şərəfsizlər nəinki bizim dirilərimizi, hətta Xocalıların Ağdamda yerləşən qəbristanlığın da gəldilər, dağıtdılar Ağdamalına. Bu böyük faciədir, əlbəttə. Əlbəttə. Üzr istəyirəm. Yusif müəllim bizim Xocalı haqqında bir dəryamızdır. O canlı bir şahidimizdir, ensiklopediyadır. Yusif müəllim, çünki Xocalı ilə bağlı hər bir səhifəni onu danışdığını açısından böyük bir kitab yazmaq olar. Burada Yusif müəllimin rəyi o qədər doludur ki, o
istədiklərini olduğu kimi çatdıra bilmədi. Çünki vaxt azdı. Onu oturup dinlədikcə, mən Yusif müəllimin demək olaraq tələbəsi olmuşam. Hər gün, Yusif müəllimi biz hər gün görəndə də rastlaşanda, salam verəndə, tək mən yox, hər kəs olsa, salam verəndə Yusif müəllim bir kubret şeir deyir. Xocali ilə bağlı şeirlərindən deyir. Demək olar ki, biz şifahi olaraq Yusif müəllim, bax, bu söylədiyi şeyləri artıq əzbərləmişik. Yusif müəllim, mən sizə Allahdan can sağlığı və böyük iradə səbr diləyirəm. Allah sizə ömür versin ki, Xocaliyə geri qayıtdıqdan sonra siz bax orada Xocalını görüb, orada yeni bir formatda şeylərinizi yadarsınız. Sağ olun, hamınıza təşəkkür. Qat xanım, siz elə başlamışkən bu deyilən suallara cavab verin. Ona görə ki, axırıncı sual. Yəni deyirdim ki, bu ümumiyyətlə fəaliyyətimizdən danışırıq. Siz nə fikirləşirsiniz? Ola bilsin tək Xocalı haqqında yox. Biz qaçqınlar cəmiyyətini qısaca olaraq biz artıq bu bizim ən sonuncu və qısa suallarımız da hər bir nəfər. Rəfail müəllim, bizim bu son gedişatından, hərəkətlərin gedişatından belə şey gəlmək olar ki, bizdə axır vaxtlar, yəni son zamanlar artıq Göyçə mahalına qayıtmaqla bağlı, yəqin bunu vurğulamaq istədiniz, yəqin ki, hərəkətin gedişatına görə. Bizdə böyük bu 44 günlük müharibəni bayaq siz qeyd elədiniz. Mən əslində 44 günlük müharibəni kölgədə qoymaq istəmirdim. Və düşünürəm ki, bizim Göyçə mahalına qayıtmağımızla bağlı, İndi böyük bir inam yaranıbdır. Həqiqətən, bilmirəm, Yusif müəllim, siz də yəqin görərsiniz. Elə bizim cənab prezidentin özünün də dediklərinə görə və bizim Qərbi Azərbaycan icmasına, birbaşa Qərbi Azərbaycan icmasının rəhbəri Əziz Ələkbərliyə də onun verdiyi tapışıqlardan da hər zaman hiss olunur ki, bizim böyük bir inamımız var ki, biz artıq bizim yolumuz, istiqamətimiz Qərbi Azərbaycanadır. Biz artıq onun uğrunda mücadilə edirik və biz onu həm inanırıq, həm də ki, hər bir hərəkətlərimizlə artıq xarici ölkələrə, Avropada bizim icmalarımızın yaranması ilə, oradakı təşkilatlarımızın yaranması ilə, bayaq İlham müəllim dedi ki, səsimizi Avropaya qaldırırıq, çıxardırıq. Yəni, tək ağlamaqla yox, həm də özümüzün siyasətimizlə bütün Avropaya çatdırmaqla biz buna inanırıq. Rəfail müəllim, yəqin ki, siz bu sualı vurğulamaq istədiniz, yoxsa... Hə, tamamilə siz düzgün cavab verdiniz. Çox sağ olun iştirakınıza görə də. Ziya bəy, sizin fikirlərinizi almaq istəyirəm. Hocam, Ziya bəy bana yazmışdı, internetdən koptu. Hepinizə selamları var, ayrılmaq zorunda kaldı. Ziya bəy şu anda yox. Hə, tabi, yaxşı. Elica xanım. Rəfail müəllim, mən bir arzum var. Deməli, ikinci dünya müharibəsindən, savaşından yazılmış gözəl bir roman var. Yəqin ki, oxumusuz Svetlana Alekseyevanın. Müharibənin qadın siması yoxdur. İkinci, yəni Rusiya tərəfindən döyüşmüş hərbiçi qadınlar. Könüllü gedənlər, tibb bacıları, döyüşçülər, hamısının haqqında müsahibələr alıb buradan. Mən arzu eləyərdim ki, Xocalıdakı qadınlar belə bir sənədli roman yazılsın. Çünki tam açılmayıb, qadın problemi bilirsiniz ki, dünyada hamının marağını çəkir. Məsələn, bir fakt deyəcəm, ailə deyir ki, qadının gəlinin meydi tapıldı, gətirdilər, üzlənərək evin ortasına qoydular və birdən gördülər ki, qarını tərpənir. Bu da hamilə imiş öldürüləndə. Deyir, biz elə bildik ki, uşaq sağdır. Çəkdik üstündən parçanı, baxıb gördük ki, bunun qarını yarıblar, uşağı götürüblər, ora üç dənə pişik balası qoyub tikiblər. Sonra yenə bir gəlin, qarından uşağı çıxarıblar, belə-belə o çay daşlarını yığıblar. Bu yazılmalı deyil. Xocalıya oturub ağlamaq lazım deyil. Bunu yazıb dünyaya çıxardı. Məndən bu qədər. Sağ ol, sağ ol Elizuq. Sağ ol minnətlərim. Rəfail bəy, siz devam edin Elca Hanım. Duygulandı. Evet. Yani gerçekten hepimiz etkilendik. O sahne gözümüzün önüne gelince elbette etkilememek mümkün değil. Buyurun söz sizin Rafael Bey'im. Yok, hakikaten bu beni de duygulandırdı. Burada bilirsiniz hemşe biz deyirdik
sevginin sonu yoxdur, insanlığın sonu yoxdur. Bunlara baxandan sonra biz deyirik ki, vəhşiliyin də sonu yoxdur. Ona görə bir həmişə söz deyirlər, bir lətifətə də deyirlər ki, deyir, iki türk birləşəndə dövlət yaradır, iki yahudu birləşəndə şirkət yaradır, iki erməni birləşəndə nifrət yaradır. Bunlar o qədər, orada da hörmətli Yusif bəy də dedi ki, bunlar bir yerdə çox olanda qəhrəman olurlar. Ona görə də bunlar hamısı tarix gəlib hər şeyi öz yerinə qoyacaqdır. Mənə elə gəlir ki, bizim bu toplantımız da ona həsr olunub. Dünyanın bəlkə də bizim mənim şəxsən tanıdığım ən duyğusal, xalqının problemini başa düşən, yollar axtaran, ömrünü bənə həsr eləyən insanları mən dəvət eləmişik. Çox yaxşı ki, biz tək deyilik, bizi kimi düşünənlər də var və bunların hamısını bir auditoriyaya yığmaq əlbəttə mümkün olmasa da biz bunların varlığına dünyamız qədər inanırıq və bu yolda davam edirik. Mətin bəy, siz özünüz də sözünüzü deyərdiniz. Yekunlaşdırma haqqını evet, siz mənə verdiniz. Mən istəyərdim ki, bu haqqı yenə Yusif bəyə verəm. Yusif bəy bunu yekunlaşdırsın və bununla da bizim bu maraqlı və həddindən çox duyğusal, həddindən çox belə səmimi bir verilişimiz sona çatır. Mən sizə də uğurlar arzulayıram hamıya da. Yusif bəy bunu yekunlaşdırsın. Bununla da bizim bu veriliş sona çatır. Sağ olun. Buyurun. Evet. Buyurun Yusif bəy. Söz sizin. Çox sağ olun. Mən istəyərdim Xocalı balası böyümədi ki şehrindəyim, amma göndərmişəm onu. O şehri bizə əvvəldə də yerləşdirəcəyik. Bəlkə o sizin baxmayaraq ki, biz Eluca xanım da dedi ki, hələ Xocalının qısası da axıra qədər alınmayıb. Bizi biraz da ayıq saxlamaq üçün elə şeirlə ola bilsin yekunlaşdırardınız. Xocalı qısasa çağırır biz, onunla mı? Elə onunla yekunlaşdırarsınız. Yaxşı, Xocalı qısasa çağırır bizi şeirlə. Onu da mən tapa bilsəm. Hocam onu dedeler, onu əlavə eləyə bilərik. Ya ona görə də siz hesab elə ki, həmin şeirlə siz yekunlaşdırırsınız, o şeiri oxuyun göndərin. Mən də orada elə onu əlavə eləyərəm. Necə baxırsınız? Xocalı qısasa çağırır bizimi. Hə, onu göndərərsiniz mənə. Mətin hocam. Gəl. Alo. Hocam buyur. Yani bununla da bu şehirle de bu şehri mi gönderelim? Evet, bununla kapatalım. Benim şehri deyim, şehri deyirəm. Deyir, deyirəm. Yine onu 98'de yazdım. Yine bu torpağa düştü qar qalın, düşmən silahlıydı, biz əliyalın, alqana boyandı suyu qarqarın, körpəyə, ahıla, çöl oldu məzar, dünya necə kördü. Dünya necə kar. Allah olardı mı belə soyqırım? Nəfəsim kəsilib necə haykırım? Gərəyindən belə neçə haykırım? Gəbərsin önümdə qatil dığalar. Dünya necə kordu? Dünya necə kar. Yalnız haqq ədalət elədik tələb. Dünya şo qəribsə çıxdım naxələf. Dedi günahkardı hər iki tərəf. Qoy olsun bizim də Allahımız var. Dünya necə kordu, dünya necə kar. Söz danış, söz eşit, sözün qısasa. Gəl danışma əgər, dilin qısasa. Xocalı çağırır bizi qısasa. Qoy düşmən anası ağlasın zar zar. Dünya necə kordu, dünya necə kar. Sağ olun. Dilimiz qısa deyil, şükür. Amma əvəzin çıxmalıyıq, qaytarmalıyıq Xocalı, xan kəndini. Rafael Hocam izninizle ben kapatayım. Evet, değerli katılımcılar teşekkür ediyorum. Gerçekten ben de çok duygulandım. Dediğim gibi 1992 yılındaki o çığlıkları biz Bakırköy Meydanı'nda duymuştuk. Ama ben bugün İstanbul Üniversitesi'nin önünde o Hocalı için toplanan insanlar arasında yine Hocalı'da öldürülen çocukların, annelerin, kadınların, gençlerin ve yaşlıların çığlıklarını duydum. Bunlar hoş şeyler değil ama maalesef Türk milleti bunları yaşadı. Sevgili gençlerin çok uyanık olması lazım. Bundan sonra bu tür
soykırımları yaşamamak için çok daha dikkatli olmalılar, çok daha iyi çalışmalılar, çok daha geleceğe hazır olmalılar. Katıldığınız için ben sizlere teşekkür ediyorum. Hepinize saygılar sunuyorum. İyi akşamlar diliyorum. Bir daha görüşmek üzere inşallah.